kan ve can bahasına yazılan tarih. Kahramanlık ve cesaret gecesi. Halkın gurur ve fəxr mənbəyi. Birlik ve həmrəylik nümunəsi. Əbədiyyətə qovuşmuş həyatlar. Əbədi yaşayacaq müstəqillik. 20 yanvar. Ümumxalq Hüzün gününü qürurlanırıq. Qanlı yanvar. Şanlı tarix. 20 yanvar. Hər kəsi bu gündə 20 yanvar günündə qanlı və şanlı tariximizin yazıldığı bu gündə salamlayıram. 20 yanvar Azərbaycanın müstəqilliyi, suverenliyi və ərazi bütövlüyünün bütövlüyü uğrunda mübarizənin rəmzi kimi tarixə düşübdür. 19-undan 20-sinə keçən gecə keçmiş Sovet rəhbərliyinin göstərişi ilə Sovet hərbi birləşmələrinin Azərbaycana daxil olaraq dəhşətli mən deyərdim, dinc əhaliyə qarşı bir qətliam törətdilər ki, 147 nəfər amansızcasına qətlə yetirildi. 744 nəfər yaralandı, yüzlərlə insan itkin düşdü, 841 nəfər günahsız olaraq həbs edildi. Bu bizim tariximiz, qanlı və şanlı tariximiz. Unutmadıq, unutmayacaq. Bizim mübarizəmiz, bizim ərazi bütövlüyümüz, bizim müstəqilliyimiz uğrunda başlanan o qanlı və şanlı tariximiz. Rəbbim bütün şəhidlərimizə rəhmət eləsin. Bugün yüzlərlə insan şəhidlər xiyabanına üz tutur. Bizim qanlı və şanlı tariximizi yazan şəhidlərimizi ziyarət edir, ruhlarına dualar oxuyur. Biz onlara borçluyuq. Rəbbim, bir daha deyirəm, şəhidlərimizə rəhmət eləsin. Hər zaman bizə elə günlər nəsib etsin ki, Rəbbim, biz qələbə günlərimizi yad edək, o günləri, zəfər günlərimizi bayram edək. Amma zəfərə keçən yolda, gedən yolda məhz bu günlərdən başlayır, əziz tamaşaçılar. Bu günlərdən başlayır. Tofiq niyə Rafiqin oğlu ilə üz-üzə gəlmədi? Biləndə ki, Ragifin oğlu DNK üçün gəlir, Tofiqi tapa bilmirik. Onu kim harda gizlətdi? Babamla, nənəmlə, əmlərimlə danışdım. Dedilər, bizə aidiyyəti yoxdur. Şok. 6 ildə yoxa çıxan Aysel tapılacaqmı? Bu əzə vəziyyətdənimə niyə bu qədər çəkməliyəm? Sevinç və Marina, onlar Aysel'in yerini bilirlərmi? Tapmışdım, əllərini kəsibdi. Sevgimi düşmadından uşaqlarımı məhv elədim. Az sonra sən axtarıram da. Qonaqlarımız var, əziz tamaşaçılar. Qonaqlarımızın təqdimatı ilə başlayaq. Psixoloq Vəfa Rəşidova, həmkarım Ölkə saytının baş redaktoru İntiqam Valihoğlu, filologiya üzrə fəlsəfə doktoru Natəvan Dəmirçioğlu, vəkil Azərbaycan Vəkillər Kollegiyasının üzvü Abbas Kərimbəyli studiyamızdadır. Bilirsiniz ki, 6 il əvvəl müəmmalı şəkildə yoxa çıxan Aysel'in
axtarışı ilə bağlı artıq neçə gündür bir araşdırmaya başlamışıq. Açıq deyim ki, çox müəmmalı bir axtarışdır. O qədər müəmmalı ki, mən sizə deyəcəyim ki, bunu ki, yəni ana 3 il sonra qızının axtarışına çıxır. Bunu mənə Mehriban xanım söyləməmişdi. Amma dediyim kimi, biz artıq 3 gündür Aysel'in axtarışı ilə bağlı, yoxa çıxması ilə bağlı bir araşdırmaya başlamışıq. Və bu araşdırmada mənim qarşıma çıxan elə müəmmalar var ki, Mehriban xanım, mən sizin dünənki üsyanınızı xatırlayıram və həqiqətən də dünən mən özümü çox pis hiss elədim. Sizin bu üsyanınızdan sonra getdim, bir ana kimi də oturdum, düşündüm. Mənim də bir ana kimi 20 il tək başına övlad böyüdərkən çəkdiyim əziyyətləri xatırladım. Sizə çox üzülmüşdüm, amma bizim araşdırmalarımızdan sonra, yəni bugün mənim sizinlə bağlı aldığım məlumatlardan sonra bəlkə də tamaşaçılar da məni qınayacaqdılar. Sizə üzüldüyümə, o üzüntünü keçirdiyim üçün özümü qınadım. Əs-salamu aleyküm. Necə var, hamısını danışmışam. Lazımdır, yenə danışacam. Mənim həyatımı, yaşadığımı ancaq mən bilirəm. Heç kim ətrafda hamı qınaya bilər, hamı nəsə söz deyə bilər. Amma mən yaşadığımı, onlar yaşasa, onda bilərlər ki, nə olan şeydir. Nə lazımdır, hamısını danışmağa hazıram. Aydındır. Günahı da götürürəm hər şeyi. Qoy qınasınlar. Dünən bu studiyada nələr yaşandı əziz tamaşaçılar, amma o dünən yaşananları izləmədən öncə bugün bir qızımızın da itkin xəbərini sizlərə verirəm. Amma diqqətlə bu şəkilə baxın ki, bəlkə tanıyacaqsınız. Əzimli Fərqanə Cəsur qızı. Ayın 19-unda yoxa çıxıbdır. Müəmmalı şəkildə əzimli Fərqanə Cəsur qızı. Anası deyir ki, heç vaxt evdən getməyib, heç vaxt heç bir problemlərimiz olmayıbdır. Amma çox maraqlıdır ki, 21 yaşlı qız birdən-birə evdən yoxa çıxır. Əzimli Fərqanə Cəsur qızı. Diqqətlə baxın, əgər tanıyan, bilən varsa 050-501-0147-yə zəng eləyim və qeyd eləyim ki, bir daha hər kəsə elan edirəm ki, bilsinlər. Ümumiyyətlə, buradakı axtarışlarla bağlı biz anonimliyi qoruyuruq. Yəni, Aysel ilə bağlı, Fərqanə ilə bağlı və ya digər bizim axtarışlarımız ki olur, bu axtarışlarla bağlı siz əgər bizə məlumat verirsinizsə, biz sizin anonimliyinizi qoruyuruq, əziz izləyicilər. Hər halda 11 il sizlərə verdiyi sözü tutan birisi kimi deyirəm ki, hələ heç bir itkinimizlə bağlı, bizə verilən məlumatla bağlı mən heç zaman danışmamışam, nə ad çəkməmişəm. Çünki mənim üçün söz şərəfdir. Verdinsə, tutacaqsan. Lap bilsən ki, ölümə belə gedirsən, amma istər qadın, istər kişi sözünü tutmalıdır. Ona görə də mən də sizlərin önündə bir söz verirəmsə ki, anonimlik qorunacaqdır, deməli, o anonimliyi mən ölsəm belə heç zaman pozmayacaqam. Onun üçün də əzimli Fərqanə Cəsur qızı yanvar ayının 19-unda çox müəmmalı şəkildə o da evdə heç bir problem olmadan yoxa çıxıbdır. Aysel. Aysel'in şəkli gəlsin ekrana. Aysel 6 il əvvəl itkin düşübdü. Ana deyir ki, 18 yaşından artıq evdən çıxmışdı. Sevinç xanımla birlikdə kirayədə qalırmış. Dünən bu studiyada nələr yaşandı əziz tamaşaçılar? Qısa bir xatırlatmanı izləyək. Müddətində uzun müddətdir, qısa müddət deyil, çox axtardım. Əlaqəsi yoxdur, bilmirəm, ölüdümü, sağdımı. Axı, nə məcbur olmuşdunuz ki, siz bu qızın doğma atasını atalıqdan məhrum edib, ikinci həyat yoldaşınızın himayəsinə verirdiniz övladınız? Dedim, qoy, uşaqlar hamısı eyni familiyada olsun. Çünki öz doğma atasından bir xəbər yoxdur, tək qaldım.
arxam yox, dayağım yox, bacım yox, qardaşım yox. Kim olmalı idi mənə başa salan? Dayağım yoxdur. Birinci yoldaşımla ailə qurdum, məni atdı getdi. Bir uşaqla 90-cı ildə müharibə dövründə mən nələr çəkdim o Aysel'lə, onu bir göydəki Allah bilir. Uşaq pulun, aldığım pulla mən o uşağı böyütdüm. Sonra qoydum bağçaya. Gecə gündüz bağçasına ki, işdən geç çıxırdım. 6-da, 7-də elə olurdu, 8-də ki. Sonra gedirdim onu götürürdüm orada. Gecə qoymamışam bağçada onu. Yəni gecə gündüz. İşte abedimi yemirdim, bankayı döküp getir verirdim o kız ki yese. Bu da benim günahım. Buna göre bana bu acıları verirler. İkinci aile kurdum ki ailem olsun. Hemşe aile istemişim. Yakşı kişinin arvadı gidip orada burada nökar işlemez. 30 lira evinde diyer ki otur 5 manat kazanırım, 10 manat kazanırım. Otur uşaklarıma terbiye ver. Amma mən ikinci yoldaşımla da yarmadım. Bu da mənim günahım. Yanlış bir insanı sevdim. İnsan cavanlıqda bilmir, görmür, gözü bağlı olur. Sevgimi düşmanın aşağılarımı məhv elədim. Sessizliğinin yok mu ilacı? Mehriban Ayşeli döyürdü. O da 15 yaşında var idi. O bizler bizim məhlədə ev almışdılar. Gəliblər bura. Bunlardan da Fidaşla en iyi yaşdadı, mənim kızım da. Fidaş gəlirdi ki, Ayşe kaçıb. Diyorum Fidar, nəfər kaçıb? Ha kaçıb. Bir mama kaçıb. Mehriban da geldi, diyor, Ayşe de telefon cevap vermir. Fidaş da başlayıp onu telefon zengeri. Mən işle olmuştum. Fidan mənim dedi ki, mama tapmıştım. Əllərini kesibdi. Mən de diyorum, Fidaş gelir onu bağlayaq da, qan itməsin. Gelirdi bizim evimizde. Mən de bizi bağlamışdı həllərini, hər şey elədi. O momentə mən de Mehriban biraz sporlu adamdı. Mən de bu kızını götürmüştüm Ayşe'yle. Getdi Xuçiskovi'de. Bizim Uçiskovi. Uçiskovi'de gedəndə, Uçiskovi'de göstərdiyi hər şey deyir ki, bax, mama mənə döyüb, mən qaçmışdım. Sizin xəbəriniz var idi bundan? Yox, mənim xəbərim yox idi ki, bu qız bunlarda olduğunu mənə deyirəm. Ama siz getdiniz, döydünüz da onların qapısını. Yenə qapısını döydüm, dedi ki, bizdə deyil. Yaxşı, Marina xanım, niyə gizlətdiniz anadan bu barışığa görə? Ha, biz də saxladıq, deyir, barışdıracaq. Mehriban da buradan çıxır, oradan biraz sakitləşir. Deyirəm, o da sakitləşsin. O da, mən də gün, Aysilə deyirəm, Aysilə, get mama yanan da. Mehriban xanım deyir ki, orada sizdə başqa işlər də görürmüşsünüz. Qız elə, o qızı salmışsınız həmən o çevrəyə. Baxdında biz sektor heç bir yerə getməmişdik. Ve sektör 2011-ci ildə biz kilsəyə girmişdik. 2011-ci uzun kız 4 il küçədə olmuşdu Aysel. Sonradan getdi sevinçlə kirayədə qaldı. Sizin yenə münasibətləriniz oldu mu Aysel'lə? 2011-ci biz kilsəyə getmişdik. Bir iki dəfə o kızıma zəng elədi. Fidaş da dedi ki, biz kilsədəyik, toplantıdayıq. O da geldi orada, görüştü, danıştı. Ondan sonra var şey, hiç haberim de yoktu. 2011-ci axıncı dəfə. Aysel axtarılır. Diqqətlə bu şəkilə baxın. Əgər hər hansı bir məlumatınız varsa, anonimlik qorunacaq. Bir daha deyirəm. Və ya Aysel həyatdadırsa, anasına və atasına görə gizlənirsə, mən söz verirəm ki, əgər Aysel bizi izləyirsə, mən söz verirəm ki, sənin yanında olacağım, sənin bütün dərdlərini dinləyəcəm, lazım olacaq heç efirə də çıxma, amma bütün dərdlərini de, bu qadının da gözləri yollardan yığılsın. Yəni, istəsən efirə də çıxmazsan, istəsən, yəni, nə problemlərin varsa de qızım, əgər inşallah ki, inşallah ki, Aysel həyatdadır. Digər itkinimizin də şəkili gəlsin ki, Fərqanənin şəklini də verin. Əzimli Fərqanə cəsur qızı axtarılır, diqqətlə baxaq, əziz tamaşaçılar. Yanvar ayının 19-undan yoxa çıxıbdı, heç vaxt evi tərk etməyib anasının dediyinə görə. Fərqanə 21 yaşındadır.
Əzimli, Fərqanə, cəsur qızı tanıyan, görən, bilən varsa anonimlik qorunacaqdır. 055-101-47 nömrəli telefonumuza yaza bilərsiniz. Sosial şəbəkələrdəki hesablarımızdan bizə məlumat verə bilərsiniz və hətta deyirlər ki, Fərqanənin anası danışmaq istəyir. Xoş gördük sizi. Xoş gördük sizi. Xoş gördük. Salam. Mən Fərqanənin anası ilə danışıram da. Xoş gördük, xanım. Əzimli Fərqanə cəsur qız axtarılır. Yanvar ayının 19-undan yoxa çıxıbdı. Fərqanənin anası ilə danışırıq. Xoş gördük, xanım. Sağ olun. Xoş gördük. Xoş gördük. Səsi studiyaya versəz, mən çox sevinəcəm və sizə minnətdar olacaq. Fərqanənin anası ilə danışırıq. Xoş gördük sizi. Sağ olun. Xoş gördük. Xanım, necə olubdu ki, qızınız yoxa çıxıbdı? Necə aranızda bir hər hansı, bəlkə bir konflikt olub, bəlkə bir mübahisə düşüb? Xeyr, xeyr. Sadəcə iş... Qızınız çalışırdı? Yox, elə bir iş görüşməsinə gedəcəkdi. Şəxsiyyətim, bir də ki... Aha. Bəli, danışın. Şəxsiyyət bir də əmək kitabçası olub cibində. Deməli, şəxsiyyət vəsiqəsinin əmək kitabçasını götürdü, iş üçün çıxdı ki, gedib iş görüşməsinə gedirəm. Bəli. Yaxşı, harada tapmışdı işi? Marketlərə deyəcəkdi. Hə, marketdə. Yəni, o danışdığı adam ki var idi, həmən adamı siz tanıyırdınız? Xeyr, xeyr. Yaxşı, bəs bununla necə əlaqə qurubdu? Qızınız onu necə tanıyır? Sadəcə CV yazıb atacaqdı. Yox, bu iş görüşməsinə getdiyi şəxs mi, şirkət mi deyim? Bunlarla necə əlaqə, necə tanış? Bəli. Necə? Sadəcə CV yazacaqdı, atacaqdı, bayilə. İş görüşməsi, deməli, xanım, mən... O adından çıxıb da evdən evdən. Yox, mən bilirəm, o adından çıxıb. Bax, bu iş görüşməsi üçün danışdığı şəxslər var, ha? Siz onları tanıyırsınız? Xeyr, xeyr. Tanımırsınız. Yaxşı, evdən çıxıb gedərkən əmək kitabçasını və şəxsiyyət vəsiqəsini götürüb get. Dedi, kimi yanına gedirəm? O barədə məlumat vermədi mənə. Aha. Yaxşı, ailədə neçə uşağınız var? Üç dənə. Üçü də qızdı? Xeyr, biri oğlan, ikisi qızdı. İndi bu Fərqanə böyükdü, yoxsa kiçikdi? Bəli, böyükdü o. Fərqanə 2001-di. Aha, böyükdür o bir uşaqlardan. Aranızda heç bir münasibət, problem olmuyor. Ailədə mehribançılıq. Daha öncə Fərqanə işləyirdi. Bəli, işləyirdi. Çalışırdı. Evə bağlı uşaq olub. Özünə qapanıqlı? Yox, evə bağlı olub. Evə bağlı bir. Yəni işləyirdi, çalışırdı, pulu sizə gətirib verirdi, ailəyə kömək edirdi. Bəli, zəhmət göz uşaq olub. Aha, yaxşı, Fərqanə necə ola bilər ki, bu cür ailəyə bağlı nə, siz heç bilməmsiniz o kiminlə danışır, kiminlə söhbət edir, heç bir sir deməyib sizə. Bəlkə bir istədiyi oğlan olub, siz istəməmsiniz ki, onunla ailə qursun. Xeyr, elə bir şey olmayıb. Sadəcə ola bilər özün istədiyi olub, bəlkə də onunla çıxıb gedib. Nəsə demək istəyirsinizmi başqa? Heç nə. Hamı onu evdə gözləyir. Hamı şey edirəm, eşidirsənsə, duyursansa. Özü bilir ki, biz necə aliyik. Nə əziyyətlərdən keçmişik. Xaş edirəm. Fərqanə qızım. Geri dönəsən. Necə analara əziyyət verirsiniz? Necə bu analara göz yaşı tökdürürsünüz? Necə siz bu anaları incidirsiniz? Siz bilirsiniz ki, elə 9 ay bu analar sizi bətinində gəzdirib, onun belə cavabını vermək çox çətindir. Necə bu analara bunu qıyırsınız? Baxıram bu Fərqanəyə, Aysələ, mən demirəm, Mehriban xanım orada bəzi məqamlar var indi müzakirə edəcəyik, amma bütün hallarda o anadır. Bir ananı bu cür əziyyətlərə salmaq, bir ananı utandırmaq, insanların içərisində onu
əzab vermək, iztirab yaşatmaq nə qədər dəhşətlidir. Həqiqətən mi? Yəni, axı siz ana olacaqsınız. Axı siz də valideyn olacaqsınız. Nə yaşadırsansa bu həyatda, onu yaşamadan bu dünyadan köçməyəcəksiniz. Həyat bumerangdır. Gedir, gəzir, dolanır və mütləq də sizin qarşınıza çıxacaqdır. Xüsusilə də mən övladlara müraciət edirəm. Bəli, mən demirəm ki, siz bəzi hallarda haqlısınız və ya haqsızsınız. Amma bütün hallarda nə olursa olsun, analara bu, xüsusən analara bu əziyyəti vermək olmaz. Allah belə bağışlamaz. Cənnət anaların ayaqları altındadır deyirlər. Bəzi məqamlarda o cənnət bəzi anaların ayaqları altında olmasa belə, bugün Fərqanənin anası əgər burada göz yaşı tökürsə, əzab çəkirsə, nə deyim? Əzimli Fərqanə cəsur qızı. Lütfən, izləyirsinizsə, Fərqanəni görən varsa və ya Fərqanə özü bizi izləyirsə, zəng et. 055-101-0147-yə anonimlik qorunacaqdır. İstər Fərqanə olsun, istər Aysel olsun, anonimlik qorunacaqdır. Keçək Aysel-ə. İkili ekranlarda Fərqanənin şəkli tez-tez görək. Və... Altı ildə yoxa çıxan Aysel tapılacaqmı? Bu əzəb əziyyətlərimə niyə bu qədər çəkməliyəm? Sevinç və Marina, onlar Aysel'in yerini bilirlərmi? Tapmışdım, əldərəni kəsibdi. Sevgimi düşmadından uşaqlarımı məhv elədim. Az sonra sən axtarıram da. Mehriban xanım. Lütfən səmimi olun. Səmimiyəm. Biz Aysel'i axtarıb tapmalıyıq, bərabər. Təbii ki, ona görə də gəlmişəm. Daxil olan, gələn hər bir insandan birinci ricam budur ki, biz bunu axtarıb tapmalıyıq. Və bunun üçün siz də birlikdə bizə yardım etməlisiniz. Baxın, 6 ildə qızınızdan xəbər yoxdur. Ona görə də bura müraciət eləmişəm, son. Yoxdur xəbər, deyilmi? Bu bir hansısa bazardan gedib nə isə alıb gətirmək deyil, bu bir araşdırmadır. Ona görə siz bizə kömək eləməlisiniz. Bir ipucu ilə yola çıxmalıyıq. Dağa, daşa, dəriyə salmaq yox. Bərabər gedək bu yolu, dağa, dağa, dərəni, daşı gəzmədən düz yolumuzla gedək. Ona görə də məni o yollara salma. Oldu mu? Baş üstə. İndi... Aytaç kimdir? Hansı Aytaş? Mən bilmirəm. Sizdən soruşum. Bilim də nə Aytaç? Aytən kimdir? Aytən ikinci qızım. İkinci? Bəli. Doğma. İkinci yoldaşımın qızı. Bu hansı evin üstündə ki dava düşür, ha? Və sizi orada deyir sizə o evin davası. Birinci həyat yoldaşımızdan olandı. Bu ikinci həyat? İkinci yoldaşım. İkinci həyat. Birinci yoldaşımın heç mən... Adın çəkmək istəyirəm. Yəni, heç mən o ilə normal həyatda yaşamadım. Çıxdı, getdi Rusiyada əsgəriyə çəkməyə, Latviya şəhərinə o vaxt. 89-un ilin may ayında mən Aysel'ə hamilə idim. O apardılar əsgər, o gedən getdi. Ondan sonra dekabrda yeni ilə mən telegram göndərdim ki, bəs qızın olub. Onu oradan göndərdilər bura, Bakıya. Otpuskaya, pəmoymu, məzuniyyət. Gəldi, biz zaks kəsdi, zaks elədi və çıxdı, getdi. Dedi ki, bəs mən orada əsgəri çəkirəm. 3 illi idi, Marskoy Pixotada idi o vaxt. Getdi, ondan sonra mən o ilə telegram yazırdım, məktub yazırdım. Arada bir, o da ki, müharibə başladı, əlaqə kəsildi. Sonra mən məcbur oldum Moskva şəhərində. Bu Marskoy, Vayenə-Marskoy şeylərinə, ən böyüklərinə məktub yazdım ki, mənim yoldaşımı ailənin yanında Azərbaycan şəhəri, yəni Azərbaycan Respublikasında, Bakı şəhərində əsgəriyin çəkməyinə, yəni yanımızda olsun.
Onu pirivod elətdirdim bura, gəldi Bakıya, burada da əskəriyin davamını çəkdi. Və ondan sonra da ailə heç nə. Mən qaldım yenə uşaqla tək, o öz yoluna getdi. Və mən də Aysel'lə 2 yaşına can özüm saxladım. Ondan sonra tanış oldum bu ikinci yoldaşımla. İkinci yoldaşla. İkinci yoldaşın ailəli idi. Mən oyla tanış olanda mən bilmədim o nişanlı olduğunu. Mən subay idi. O dedi ki, mən subayam. Subayam, biz o görüşdük, oturduq, durdu. Yəni sevdim. İstədim onu, sevdim. Mən yəni buna şey eləmirəm. Çünki 21 yaşında idim mən. Cavan qızı. Mən o zaksdan çıxdım. Birinci yoldaşımın zaksından çıxdım oca. Yox, ailəli olmuşdu. Kim? İkinci həyat yoldaşım. Yox, o mən onu tanıyanda dedim mən subayam. Sonra 6 ya 7 ay görüşəndən sonra Bildim ki bu nişanlıdır. Və nişanlı ola ola mən onunla əlaqəmi çalışdım uzaqlaşdırmağa. Mən yaşadığım yerdə yataqxanada yaşamışam, kombinatda Giyev adına. Bütün şahid ola bilər, qonşular, kim tanıyır məni. Mən onu nə cür qovurdum, dalaşırdım. Neysə, hətta polisə də vermişəm. Yaxşı, İndi harada qalırsınız? Binə qəsəbəsində. Sütçülük. O evin hardadır? Hə? O ev. O kişidən ikinci həyat yoldaşın o ev dava var. O binədədir. Bəli, həmən. Siz o evə axırıncı dəfə nə vaxt getmirsiniz? Mən orada yaşayıram. Yaşayırsınız. Mən ev davası getmir ki orada. Qızınız istədiyi və ya nişanlı olmaq belə bir şeylər olmur? İkinci qızımın, Aytənin nişanlı olmuşdu, nişanın qaytardı. Bilmirəm, o evdə nə baş verirsə heç nə, bilinmir. Yaxşı. Sevinç xanımın yanından qızınız Aysel yoxa çıxanda neçə həftə sonra, neçə gün sonra bildiniz ki, Aysel yoxdur? Mən 2013-cü ilin dekabrın harca 2 həftə qalmış yeni ilə mən Aysel'lə görüşdüm. Danışdın. 2 həftə sonra bildin? Yox. Yəni 2 həftə yeni ilə qalmış mən Aysel'lə son görüşməm olub. 2014-cü il girdi. Mən getdim bunların ev, bunlar qaldığı yerə. Mən sənə sizdən tarix soruşam. Uzun-uzun tarix yadımda deyil. Mən onu uca 6 il keçib. Sonra yəni valla mən deyə bilmərəm. Mən o yadımda deyil. 4 may keçib. 3 ay mı keçib, 5 ay mı keçib? Amma bir ay, bir qızımla mən maksimum danışmasam 2 həftə aramızda əlaqə olmazdı. Ayso, bəs zəngi. Siz indi yeni ilə 2 həftə qalmış danışmısınız. Aha. Ondan sonraki danışığınızı xatırlamırsınız və xatırlayıram, nömrəsinə zəng çatmadı. Mən narahat oldum. Gəldin Sevinç xanımın yanına. Gəldim o evə, ucu ora qapı bağlıydı. Sonra gəldim, təzən qayıtdım evimə. Mən bir uşaqlıq illər rəfiqəm var, yəni onunla əlaqə saxlayırdım. Və həmişə də indiyənə kimi də əlaqəm var. Aydındır. O mənə... Bir saniyə, deyən onu müzakirə eləmişik. Təkrar yenə sualı verərsən, amma bir dəqiqə suallardan yayınmasın. Yəni, mən onunla əlaqə saxladım. Çünki həmən rəfiqəm onunla əlaqədə olurdu həmişə. Bildin ki, yoxdur. Dedim ki, dedim, bəs bilmirsən, Aysel'dən bir xəbər yoxdur. Zəng eləm, nömrəsinə zəng çatmır. Sevinci də tapa bilmədim. Dedi, xəbərin olub, deyir, bəs belə-belə. O mənə dedi, sonra Sevinci də tapdım, yəni əlaqə saxlaya bildim. Dedim ki, ay Sevinci, bu nə olan şeydir? Yəni, bunu xatırlamırsınız da, neçə ay, neçə həftə, neçə gün. Yox, o mən yadıma sala bilmirəm. Yaxşı, onda mən sizə xatırladım da, siz polisə
2 il sonra, 3 il sonra müraciət. Mən hə, mən gec verdim. 3 il sonra, 3 il qızın yoxdur. 3 il necə susmusun? Mən sana? Özüm axtardım, özüm düşdüm Targovlar küçələrinə, niye? Bütün var. Nəm dedim özüm axtarıb taparam da, çünki deyirəm bu, yəni Sevinc mənə ondan elə danışdı, dedi qoşulub, nə bilim kimlərə, belə elə mən heç xəbərim olmadı, nə inədi, nə inəmədi, kimlərlə oturub. Xanım, durur. Kimlə qoşulub, kimlə gedib məsələsi deyirik. Siz öz qızınızla bağlı müraciəti 3 il sonra polisə etmisiniz. Niyə siz 3 il sonra getdiniz? Bu səbəb deyil, sizin dedikləriniz səbəb deyil. Yox. Niyə bir itkin var, adicə bir nəyisə əşyanı itirirsən, insan narahatçılıq keçirir ki, bu necə ola bilər ki, mənim gözlüyüm yoxa çıxsın, mənim nəyisə yoxa çıxıb gedib axtarışını eləyirsən. Sizin qızınız itibdi, yoxa çıxıbdı. Özünüz də deyirsiniz ki, mən o vaxt narahat olurdum ki, mənim qızım 2 həftədən maksimum mənimlə əlaqə 2 həftə saxlamaya bilərdi. Siz təsəvvür edirsiniz, 3 il oturub gözləmişsiniz və 3 ildən sonra gedib polisə müraciət eləmişsiniz. Mən polisə müraciət elədim, gec elədim. Çünki işləyirdim, işimlə əlaqədar gecə gündüz dayı işləmişəm. Həftədə bir dəfə vıxadnoya çıxırdım, gəlirdim evə. Deyirdim ki, ayla, mən nətər eləyim, mən polisə müraciət eləyim, bu işindən axtarım. Hər bir vıxadnoyumda mən düşürdüm küçələrə. Evdə uşaqlar məni görmürdü. Səhər çıxırdım, axşam gəlirdim. Deyirləm, amma bəs sən niyə vıxadnoyunda niyə oturmursan? Deyir, mən gedirəm Aysel axtarmağa. Aysel deyir, axtarırsan, bəs bu özü çıxıb deyər də, harası, özü gizlənir. Mənə də hamısı, çox adam dedi ki, özü gizlənir, gəlmək istəmir. Deyirəm, səbəb nədir də gizlənir? Gizlənir, nə problemi var, çıxsın mənə desin ki, budur mama. Mən də bilim işimi. Gizlənmək lazım deyil. Amma Xoşqədəm xanım, bir şey demək istəyirəm. Məncə, ana özü fərqində idi proseslərin nə baş verirdi. Sadəcə ona etiraf edib danışa bilmir, o cürəti toplaya bilmir özündə. Amma bilirdi axı ki, evdə evladı ilə onun problemi var idi və o evladı yeni etməyidir. Vəfa xanım, siz nə danışırsınız? 3 il bu adam gedib. 3 il, bəli. 3 il qeydli olub orada. Çünki ana günahkarlıq duyğusu yaşayır. Çünki ana bilir problemlərini, səhvlərini, ona etdiyi problemlərini bilir, səhvlərini bilir. Ona görə o günahkarlıq duyğusundan dolayı və əlavə də olaraq günahkarlıq kəskin duyğusundan dolayı öz yoxa çıxan qızını axtarmayı? Xeyr, bilirdi axı səhvini, bilirdi axı o gəlməyəcək həmən. Bilirdi ki, o gəlməyəcək, Xoşqədəm xanım. Mən onu bilirdi. Dəfələrlə çağırmışam, dəfələrlə demişəm, yox. Gəl. Pis yaxşı gəl, yox mama. Ya bu, mən deyir, özüm tək yaşayacağım. Mən öz istədiyim kimi həyat yaşamaq istəyirəm. Dedim, Aysel, bu həyat deyil, sən seçdiyin bu həyat deyil, bu yaşayış deyil. Bax, Aton da çıxdı ortalığa, Aton da sənə kömək eləyir, dəstək olur, ev tutdu kiraya, yaşayırsan. Sualınız yoxsa mən gözləməyim, keçim digər məsələlərə. Mən bir kəlmə onu demək istəyirəm ki, xanım o birinci ərini Hərbi Dəniz Donanmasından Bakıya gətirdəcək qədər, sonra ikinci dəfə cavan oğlana gedəcək qədər zəki bir qadın olub da, yəni istəsə bu bir qızı da həll eləyə bilərdi. Nə problem varsa o problemi səmimi etiraf eləyin, zəhmət olmasa. Mən, yəni bunları elədimsə, qızım gedib də, mən qızımın dalınca çox düşdüm, çox axtardım. O qız çıxdı polis idarə, polisdə, mənə təhqir elədi, alçaldırdı ki, məni axtarma. Amma yenə də mən, dedim, eyb yox, düzələr. Çünki qoşulmuşdu ucu pis kruqa. Mən bu pis qruqdan çox çalışdım, onu çıxardım. O pis qruq zərərli vərdiş çevrəsi idi, nə idi? Xeyr, başqa... Bir sual verəcəm sizə. Sadəcə hə yox cavabınız lazımdır. O qadın ki var idi, bir yerdə qalırdı qızınızla. Sizə demə, belə bir məlumat verməmişdi ki, o artıq ölkədə yoxdur deyə belə bir məlumat olmadı sizdə? Yox, mənə heç nə demədi, dedim, mən onun haqqında heç belə eşitməmişdim. Bəlkə siz də arxayınlaşmışsınız ki, yəni polisə versən belə, yəni başqa bir ölkədədir filan da, biraz məsələ. Elə bir şey var? Yox, o mənə demədi ki, mən soruşdum ki, bəlkəm sən bilirsən də kimlərlə oturub durur. Yox, yəni ümumiyyətlə sizdə belə bir informasiya olubmu ki, sizin qızınız ölkədən kənara, yəni getdiyi yer ölkədən kənardır, biraz elə bir ümitsizliyə qapılmışsınız ki, yəni artıq əlim çatmayacaq. Mən bunu, yox, mənə heç kim deməyib, mən heç kim deməyib, içimdəki o his var. Sevinç xanımdan söz düşmüşkən, siz burada dediniz ki, Sevinç xanımla gedib görüşəndə Sevinç xanım mənə dedi ki, məni döydü və qaçdı.
evden git. Bəli, elə dedi. Belə, elə dedi. Dedim, nə səbəbə görə döydü? Nə səbəbə görə sizin aranız axı çox yaxşı idi? Yaxşı dolanırdınız, yaxşı yaşayırdınız, yeməyiniz, içməyiniz. Yəni hər bir yaşayışınız yaxşı idi. Şərait var idi. Nə səbəbə görə? Dedi, xəbərim var deyir. Başladı gecələr çıxıb getmək. Yəni çox şeylər mənə başladı onun haqqında ki, yəni bu söz başladı eşitməmək, qoşulmuşdu, bilmirəm kimlərə, deyirəm necə, yəni balkondan görmürdün ki, hansı maşına minirdi o. Deyirdi, qara inamarkalara minirdi. Elva xan, bir məqamı da deyim, yəni belə deyək, üst örtülü şəkildə cavab verirsəniz kifayət eləyər. Onların münasibətləri rəfiqəlik çərçivəsində idi, yoxsa biraz, yoxsa nəsə... Yəni normal idi bu, yəni bu rəfiqə normal rəfiqə münasibətləri. Rəfiqə kirayə də qalıblar bir yerdə. Rəfiqə kimi? Yox, bilirsiniz nəyə görə? Deyir, mən dedim yaxşı dolanırsınız filan. Adətən bu sözü ərarvada deyirlər də. Bəlkə niyə dolanmırsınız filan demirsiniz. Yəni o mənə də demədi. O baxımdan yəni münasibətlərin gedişatı yəni normal idi mi? Yəni Sevinç xanımla əlaqə yaradılsın. Sevinç xanım yaxşı. Deyirsiniz ki, Sevinç xanımın yanından yoxa çıxdı və Sevinç xanımı döyüb qızınız gedib. Deyir, döyüb. Mənə dedi ki, hə, dalaşdıq, vırışdıq, evdən pulu götürdü, çıxdı, getdi. Evdən pulu, hansı pulu? Yəni, kirayə pulunu verilməli idi kirayə pulu. Evin kirayəsini yarı-yarı verilmişlər. Deməli, evin pulunu götürdü, getdi. O pulu qızınız da işləmirdi. Qız pulu haradan alıb? Öz doğma atası ona əl tuturdu, kömək eləyirdi. Deyirəm, axı, Rövşən. İndi hamı doğma ata, o zaman doğma ata niyə axtarmır? Bilmirəm, bax, hamısı çəkilib qırağa. Nə doğma atası axtarmır, nə ikinci həyat yoldaşım dayaq olmur mənə iki. Mən bilməm, təkəm, eyb yox, axıracanda gezəcəm tək. Tapacam, qoy üzümə də tüfürsün qızım. Razıyam, amma tapıb öz borcumu yetirməliyəm Allahın qarşısında. Ona kömək eləməsindən sizə xəbəriniz olub? Hə? Haradan xəbəriniz olub ki, doğma ata ona kömək eləyirdi, maddi kömək? Mən onu 16 yaşında tapdım, verdim. Yəni... Qızın 16 yaşında olanda atanı tapır. Aha, birinci atanı tapır və görüşürlər. Həmən vaxtdan da... Və siz atanı tapdınız, təzdən atadan soruşmursunuz ki, qızınızla əlaqəniz var ya, yoxdur? Mən bir-iki dəfə əlaqə saxladım birinci yoldaşımla ki, bəs Aysel xəbərim var, deyir, hə, bilirəm, itib yoxdur. Hələ mən polis idarəsinə, ekspertizaya da gedmişəm. Nə zaman dediniz ona? Keçən il, iniş il. 4 il itkisindən sonra, 4 il itkisindən 4 il sonra ata bilir ki, qızı itib, hə? Yox, onu da bilirmiş o. Dedim, mən bilirdim ki, bu çıxıb gedib. Nə tədbirlər görüb atası? Sevinclə deyir, dalaşıb çıxıb gedib. Eyni şey, Sevinç xanım sizə nə deyibsə, ona da onu deyib. Sevinç xanım xəttə, Sevinç xanım, xoş gördük. Xoş gördük. Yəqin ki, eşidirsiniz danışılanları. Bəli, bəli. Gəlin əvvələ dönək. 6 il əvvələ. Aysel-lə necə tanış olmuşsunuz? Aysel-lə biz 6 il əvvəl tanış olmamışıq. Aysel-in 19-20 yaşı var idi. Deməli, internet klubda yaşayırdı. Evsiz eşiksiz, yəni... Belə baxsaq, bomş vəziyyətində bir uşaq idi. Ondan sonra biz elə bil ki, bir qonaqlıqda idik, orada tanış oldum mən onunla. İnternet klubdan qonaqlığa getdi. Bilirsiniz, mən sizə bir şey deyim, xanım. Əslində, gedişatla bağlı mən öz ehtimalımı dedim, amma bir xahiş edeyim sizdən, şablon səslənsə də. Olduğu kimi deyə, çox üzr istəyirəm. Yəni... Harada görünür, ümumiyyətlə, bir bomcu? Yəni, bomcu əslində yaşayış yeri olmayan şəxsə deyirlər. Hansısa qonaqlığa dəvət edirlər. Yəni, icazə verin, danışsın Sevinç xanımın suallarınızı. Bir dəqiqə, bir dəqiqə, xanım. Həm İntiqam bəyin verdiyi suala cavab verərsiniz, həm də ki, özünüz biraz öncə dediniz ki, Aysel-i mən internet klubdan tanıdım və o bomş həyatı yaşayırdı. Bu heç. O suala cavab verin ki, bu necə olur ki, bomş qonaqlığa gedir, aparıbdılar. Hansı qonaqlığı idi? O zaman sizə mi onun kimi yaşayırdınız? Növbəti sual. Və ya siz internet klubda nə eləyirdiniz? Xeyr. Siz mənə düzgün başa düşmədiniz. Mən internet klubda oyla tanış olmamışam. Sadəcə və sadəcə mən bir xanım gilə qonaq gedmişdim. Onların obşi dostları var idi, onun arasında Aysel də oturmuşdu.
Aha, bu hansı ki bu Aysel'den söhbət gedir bəli, ki, bomş həyatı yaşayırdı və internet klublarda yox, siz mənim sözümü düzgün başa düşmürsünüz. Bomş həyatı yaşamırdı. Ya mən o mənada demirəm. Deyirəm, можно сказать, что yani bomş həyatı kimi bir həyat yaşayırdı. Aha, yaxşı. Aha. Yəni internet klubda qalırdı. İnternet klubun böyründə bir krant var idi. O soyuq suyun altında başını yuyurdu. Əyin başı çirk vəziyyətdə idi. Yəni mən bunu demək istəyirəm. Aha, başa düşdüm, aydındı. Aha, o qonaqlıqda da mən bundan soruşdum və bunları mənə başa saldı. Aha. Mən evdən getmişəm, anamla, atamla danışmıram. Onlar ola demək, onlar demək ki, onlar mənim üçün ölü bir insandılar. Aha. Nəyə görə? Onu çox dərinliklərinə girmədi. Sadəcə dedi ki, biz onlarla mən onlarla məhkəmədəyəm. Mən bunu bilirəm. Və bir il idi artıq anası ilə danışmırdılar. Və bir ildən sonra, yəni mən Aysel'ə dedim ki, istəyirsən, gəl bir sənin üçün. Dedi ki, yaxşı, bu hansı məhkəmə idi ki, mən onlarla məhkəmə edəyim? Bilmirəm, valla, bu Xətai rayonunda, Xətai rayonunda, deyəsən, Hüsan... Bircə saniyə, Mehriban xanım, qızınızla niyə məhkəmədə idiniz siz? Mən məhkəmədə məni... İkinci yoldaşım evdən dalaşdı, qovdu. Mən qızımı götürdüm, çıxdım, getdim. O da oğlumu götürdü özü ilə. Şantaj kimi. Burada ev davası idi. Mən uşaq evindən yataqxana verilmişdi. O yataqxananı mən kimin üçüncü ildə özəlləşdirib satdım. O vaxt var idi. Özəlləşdirdim, satdım və getdim Nahimov qəsəbəsində ev aldım özümə. Bir otaq, bir kuxna. Yoldaşım da yanımdaydı. Elə o Nahimova biz köçəndən Aysel də Babelə çıxdı getdi. Nəsə, mən Aysel o evdən çıxdı getdi. Mən o evi satdım ki, mənim ikinci qızım da yolun azmasın deyə köçdü Hövsan qəsəbəsinə. Hövsan qəsəbəsinə. Orada ev tikdirdim təzdən, həmən bu satdığım pulla. Və həmən bu evdə mənim demək olar ki, o gün həmən o evdə yaşayarkən ucu mən evdə uçurumda oldum. Çox hadisələr oldu, çox çox davalar söz söhbət edir. Görürsünüz, orada xanım qalıbdı, suallardan yayınırsınız, Mehriban xanım. Hansı sualda mən? Yəni, yataqxanada belə getdik, onu belə elədik. Yəni, ev davası deyirsiniz, mən də ev davası. Və salam, ev davasındaydınız. Siz və Aysel o ev davanızın ortasında nə edirdi? Aysel'in qaydiyyatı yox idi, Aysel ev davasında nə işi var Aysel'in? İddiaçı məhkəmlərdir. Yox, məhkəmədə ev davası olmadı. Məhkəmədə oldu mənim döyülmək üçün. Bir saniyə, xanım, Aysel o məhkəmə işində hansı roldaydı? Onu mənə deyin. Yəni, nə Aysel o məhkəməyə gətirirdi? İddiaçı siz idiniz, düzdür? Bəli. Aysel orada haradaydı? Aysel də rakimlə birləşmişdilər. Bunu de mənə, bunu de ki, Aysel birləşmişdi mənim ikinci həyat yoldaşımla. Mənim əleyhimə idilər. Axı, Aysel o kişiyə görə evi tərk etmişdi. Çox maraqlıdır, düzdür mü? Bəli. Dünənləri mən bu barədə danışırdım hələ. Çox maraqlı bir araşdırmadır, əziz tamaşaçılar. İzləyin. İzləyin, çox maraqlı bir araşdırmadır. Və mənə elə gəlir ki, bu talelərdən hər kəs özü üçün bir nəticə çıxarmalıdır. Hər kəs özü üçün bir nəticə çıxartmalıdır. Həm valideyn övlad münasibətləri, həm ikinci dəfə ailə qurarkən qız anaları xüsusilə. Amma siz dünən burada deyirdiniz ki, Aysel ilə ikinci həyat yoldaşımın arasında çox soyuq münasibətlər var idi. Var idi. Var idi. Amma məhkəmədə Aysel ilə həyat yoldaşınız sizə qarşı birləşmişdir. Bəli, məhkəmədə mənə qarşı birləşdilər, amma mən məhkəmədə yoldaşımı, hakim mənə dindirdi, mən dedim, mənim qızıma toxunmayın, onun heç bir günahı yoxdur, uşaqdır, aldanıb. Amma yoldaşımı 6 ay həbsə. Niyə? Mən döymək üçün, mən hücum eləmək üçün. Yəni, qızınız məhkəmədə sizin üzünüzə dururdu ki, yalan danışırsınız. Bəli, elə dedi.
Xahiş edirəm. Xahiş edirəm, Vəfa xanım bir dəqiqə. Qızınız üzünüzə dayanırdı və soyuq münasibətdə olan olduğu atası ilə birlikdə sizə qarşı birləşmişdi. Sevinç xanım, davam edin. Bəli, elə olmuşdu, bildiyim qədər. Nəysə, siz deməli, o məclisdə Aysel bütün olanları danışdı sizə və sizə dedi ki, mənim üçün atam və anam ölüb. Bəli, bəli. Bəli, ondan sonra deyirdi. Da sizin təbii ki yazığınız gəldi. Yazığım gəldi deyəndə elə bir kəlmə söz dedi ki, ev yeməkləri üçün çox darıxmışam. Dedim, istəyirsən bir gün gəl bizə, mən sənin üçün yemək pişirim, gəl otur adam kimi ye. Dedim, bəs harada çimirsən, harada paltarı yuyursan, dedi, rəfiqələrim var. Bir saniyə, o zaman da siz yaşayırdınız harada? Onda Xalqlar Dostluğunda yaşayırdım. Kirayədə yaşayırdım. Bəli, bəli, kirada yaşayırdım. Həyat yoldaşınız, uşaqlar hamı bir yerdədir. Bəli, bəli. Həyat yoldaşınızla bir yerdə yaşayırdınız. Bəli. Yaxşı, siz dəvət elədiniz bu neçə yaşlı qızı, 19 yaşlı qızı. Bəli. Evinizə. Bəli. Yəni, həyat yoldaşınız sizə demədi ki, bu qız kimdir? Soruşdu, soruşdu məndən ki, bu kimdir? Dedim ki, bəs belə-belə, yəni, anası ilə, atası ilə danışmır, yetimçiliyi ilə böyüyür, kasıb uşaqdır. Dedi ki, yox, o onu görəndə elə bil ki, bir ikinci-üçüncü dəfə idi. O da dedi ki, əgər elədirsə, bir otaq boşdur. Qoy qalsın, gedib səfəy deyir həyat sürməkdənsə, gəlsin qalsın burada. Sevinç xanım, gör necə mərhəmətli həyat yoldaşınız olub sizin. Bəli, bəli, bəli. Anında bu tanımadığı 19 yaşlı qızı evinə qəbul etdi. Valla, bravo, mən bu cür yaxşı insanlar var, mən onları alqışlayıram. Bəli, bəli, elə idi. Hə, qəbul etdi, özü də kirayədə qalır, ha? Bəli, bəli, kirada. Özü kirayədə, valla, əhsən, əhsən. Aha, bəli. Hə, bəli, Sevinç xanım. Ha, ondan sonra bir neçə vaxt keçdi, bunların məhkəmələri oldu. Biz elə bil ki, danışdıq. Bircə dəqiqə burada dayanın. Deməli, siz artıq Aysel-i ev aldınız, elə həmən ev yeməyi üçün gəldi evinizə, o günü də qərarı aldınız ki, əlinizə... Yox, yox, yox. Ondan sonra 1-2-3 dəfə gəldi, sonra dedi ki, mən işdən internet qrupdan çıxmışam. Dedim, bəs harada qalırsan? Deyir, nə biləm, orada, burada, parkda, skameykada. Aydın, ondan bir müddət sonra. Bəli, bu fevral aylarından gedir söhbət. Yəni, o qışın o soyuq vaxtlarında bu kiçədə qalmışdı. Bunu qəbul elədi. Həmən vaxt Aysel-in anası gəldi mi, heç maraqlandı mı? Yox, onlar o vaxtı danışmırdılar, nəinki danışmırdılar, onlar qətiyyən bir-birlərini görməyə gözləri yox idi. Yəni, düşmən kəsilmişdilər. Bəli. Ondan sonra mən... İkinci həyat yoldaşı. Yox, yox, yox. Onun mən heç tanımamışam, heç görməmişəm də həyatda, üzünü görməmişəm. Aydındır. Yox, onlar bizə lazım deyil, o bizə lazım deyil, o efirdə səsləndirmək üçün lazım deyil, o bizim araşdırma qrupumuzda var. Deməli, Sevinç xanım, qaldı sizdə. Bəli, qaldı bizdə. Nə vaxt siz Mehriban xanımla görüşdünüz? Neçə müddət sonra? 2 il, hə, haradasa 2 il. 1 il, 8 ay, 2 ildən sonra... Yəni siz o 2 ilə qədər bu qızın anasını tapın, bir danışın, görüm kimdir, nəçidir, bəlkə bir cinayətkardır, bəlkə Aysel yalan danışır. Bunu elə heç bir araşdırma aparmadır. Yox, araşdırma söhbəti deyil. Aysel mənə danışdığı qədər mən bilirdim, çünki zəng eləyirdilər, məhkəmədən zəng eləyirdilər ki... Siz bir anaydınız, Sevinç xanım. Buyurun. Siz bir anaydınız, yəni ən azı 2 il necə yəni? Siz 2 il evinizdə saxladığınız qızın kimliyini maraqlanmırsınız. Mən bura gələn adamları belə düşünürəm ki, onları belə araşdırmaq lazımdır ki, kimdir, gəlir, girir içəri. Necə ola bilər ki, 2 ilə yaxın bir müddətdə evinizdə bir qız saxlayırsınız 19 yaşlı. Amma bunun kimliyi, bəlkə qız yalan deyir dediyim kimi, bəlkə bir cinayətkardır, bəlkə xəstədir, bəlkə maniyyatdır. Mən maraqlanırdım tanış bilişlərdən, yəni tanıdığı insanlardan. Həmən Marina xanım indi danışdığı, yəni Marina xanımdan soruşmuşdum. O da demişdi ki, vəziyyət budur, bəli, anası ilə atalığı dəqiqə başı döyürdülər, qışqırırdılar, davadaydılar. Aysel başını götürüb çıxdı, getdi. Amma Aysel çox ağıllı, çox təmkinli. Yalan mı danışır? Mehriban xanım, başınızı buluyorsunuz. Yalan mı danışır? Döyülmək insanı, bəyəm hər gün döyülür. Nə üstündə döyülüb?
Onu mən hər dəfə döyməmişəm, mən onu hər dəfə evdən də qovmamışam. Səbəbi olub uşaqdır. Döyərəm də, söyərəm də, bağrıma da basaram, öpərəm də, qucaqlayaram da. Öz evladımdır. Səbəbi olub icazasız evdən çıxıb getməyinə görə, bəli, döymüşəm, ya tutmuşam saçından, dartmışam. Və... Bunlar biz... Da xanım... Saçından tutmuşsunuz, bir dəfə döymüşsünüz, bir dəfə evdən gedib vurmuşsunuz, döymüşsünüz, söymüşsünüz. Hər dəfə belə olanda və onun həssas yaş dönəmi olanda sizdən nifrət edib gedib. Bəs deyəm, evdən çıxıb getməyi səbəbin mənə deyərdir. Sevinç xanım, sizə bir sual vermək Buyurun. İstəyirəm. Buna da mənə səmimi cavab verin. Siz Buyurun. Çox maraqlı bir müzakirə izləyirsiniz, əziz tamaşaçılar. Ona görə hər kəs üçün bir nəsə götürəcək özü üçün. Həm dediyim kimi valideyn, övlad münasibəti var və bir də qız evladı ilə ailə qurmağa razılıq verən analar. Diqqətlə baxın ki, həyatda səhv etməyəsiniz və bu arada Ayseli görənlərdən, o cümlədən bizim digər itkinimiz var. Fərqanənin şəkli gəlsin ekrana. Əzimli Fərqanə Cəsur qızı, diqqətlə baxın bu şəkillərə. Əzimli Fərqanə Cəsur qızı yanvar ayının 19-unda iş adı ilə evdən çıxıbdı, xəbər yoxdur. Əgər hər hansı bir xəbəriniz varsa, sosial şəbəkələrdəki hesablarımız, o cümlədən görürsünüz, ekranda da əlaqə nömrələrimiz var. O cümlədən 055-101-0147 nömrəli telefonlara yazın. Məlumat verək, ana çox pis vəziyyətdədir. Fərqanə və ya Aysel, əgər Aysel həyatdadırsa inşallah. Fərqanə, məni eşidirsinizsə, əlaqə saxlayın, anonimlik qorunacaqdır. Söz verirəm sizə ki, sizin yanınızda olacağım. Amma bu anaların gözü yollardan yığılsın, lütfən. Və keçək, Sevinç xanım. Buyurun. Siz... Ayselin qolunda bədəninin hansısa bir hissələrində kəsik izləri sizə təzə gələn vaxtı görmüşdünüzmü? Bəli, bəli. Qolları kəsik-kəsik idi. Niyə? Yaşamaq istəmirdi. Hər an, yəni, içki içirdi. İçki içirdi, çıxırdı çölə, beyni çönürdü, qollarını kəsirdi. Düzdür, Mehriban xan? Bəli, mən eşitdim onu. Yox, eşitdim, yox. Sizin evinizdən artıq gələndə o qolları kəsik-kəsik. Evimdən çıxıb gedəndən sonra o başladı. İlk birinci qolun kəsməyi Marina Gildən mən onu çıxardanda gördüm. Qolu, buradan belə damarın kəsmişdi. Ondan sonra o yenə baş götürdü, çıxdı, getdi. Dedi, vəsə, məni axtarmayın, nə Marina Gildə get şikayətə, nə orada məni axtarma, nə heç yerdə qutar. Dedim, səbəbi deyil, nə olub? Amma sonra çox gec mən bilirəm. Nə səbəbdən ötürü evdən çıxıb getməyini. Mənə görə isti-isti bu deyərdi. Sevinç yəni. Sevinç mənə, yəni mən gec bildim. Aysel sevincə deyib, Aysel mənə vaxtında görə deyəydi. Günahkar Sevinç xanımdır mı? Yox. Günahkar odur ki. O deyil, günahkar sizsiniz. Mən demirəm mən günahkar deyirəm. Sizsiniz günahkar ki, siz övladınızı o səddə gətirib çağırmışsınız. Əslində, Sevinç xanım burada bəlkə də qızınızı... Düşmüşəm işləməyə. Necə? Gedmişəm işləməyə də. Mən işdə alınca düşmüşəm uşaqlarım. Mən sizi qınamıram, mən də işləyirəm. Mən həqiqətən də sizin bu taleyinizdən sonra mənim uşaqlarım Türkiyədədir. Mən dedim ki, bütün təhsilə də, hər şeyə də onları təhsili üçün oradadır. Və orada baxçalara gedirlər, nə burada yoxdur deyə mən onları qoymuşdum. Valla sizin bu taleyədən sonra mən dünən artıq qərar verdim ki, uşaqlar artıq bundan sonra mənsiz heç bir yerdə qalmayacaqdır. Heç bir yerdə haradayam, işə gedirəm, özümlə sürütləyib aparacaqam işə. Haradayam sonra, bax sizin bu taleydən, bu 11 ildə burada çox talelər müzakirə olunubdur. Amma sizin qızınızla başladığım araşdırma məni həqiqətən çox sarsıdıbdır. Mən çox sarsılmışam, məni dünən gecə bütün qorxu bürüyübdür. Həyəcan keçirirəm uşaqlarımı və anında inanın mənə ki, bax inanın tam səmimiyyətimlə deyirəm bunu. Mən dünən gecə həyat yoldaşıma zəng eləmişəm ki, məktəb nə, qoy təhsilsiz olsun, eyb yoxdur. Uşaqları istəyirəm, uşaqlar mənim yanımda olsun. Sizin həyatınız, sizin qızınızla münasibətiniz və Aysəlin yaşadıqları. Çox dəhşətli bir həyat yaşayıb Aysəl, inşallah ki, həyatdadır. Sevinç xanım. Buyurun. Sonra deməli, dəfələrlə intihar. Axırıncı dəfə nə vaxt tarixi söyləyin mənə? Neçə il əvvəl, neçə həftə, neçə gün? Bu haradasa 12-12-ci il idi deyəsən. 2012-ci ildə niyə intihara cəhd edib Aysel? Xəzər xəbərə ayrılaq, Xəzər xəbərdir, sonra davam edəcək. Dəmir yol vağzalına atılan
3 uşaq. Səhərə kimi uşaqlar stansiyada qalıblar. O uşaqların biri kim tərəfindən uğurlandı? Qadın deyib ki, qız qalacaq mənim yanında, bunu mən buraxa bilmərəm. Dəhşətli cinayətin təfərrüatları. Az sonra sən axtarıram da. Əziz tamaşaçılar, Fərqanə axtarılır. Diqqətlə şəkilə baxaq, əgər bu qızımızla, əzimli Fərqanə, cəsur qızı ilə bağlı hər hansı bir məlumatınız varsa, bizimlə əlaqə saxlayın və indi aldığım məlumata görə Fərqanə ona gələn, WhatsApp-da gələn yazıları oxuyur, amma bütün qohum əqrabasını bloka atıbdır. Bloklayıb nömrələr. Fərqanə, mən bilirəm, sən hal-hazırda bizi izləyirsən. Və səni yanında saxlayanlar, sənə o qapını açanlar, bilmirəm nədir, necədir, amma bilsinlər ki, artıq əgər sən axtarıma müraciət edilibsə, harada olursanız ol, sona qədər gedəcəyik. Onun üçün də bizim əlaqə nömrələrimizi görürsən Fərqanə və bizim əməkdaşımız yazıbdır sənə, cavab ver ona. Əzimli Fərqanə cəsur qızı. Anası indi, anası danışacaqdı, anasının qızına deyəcəkləri var. Buyurun xanım, eşidirik sizi. Əzimli Fərqanə cəsur qızı. Yanvar ayının 19-unda şəxsiyyət vəsiqəsi əmək kitabçasını götürərək evdən gedibdir. Çox maraqlıdır. Ana deyir ki, bütün münasibətlər, hər şey yaxşıdır, amma Fərqanə evdən çıxır. Buyurun, xanım, eşidirik sizi. Bəli, xahiş edirəm. Fərqanə, səs reç soru. Səsi efirə verin. Bəli, Fərqanə, evə gəlməli. Eşidirsənsə, doyursansə. Xahiş edirəm səndən. Heç kimə xətrinə yox. Doğru sensiz dayana bilmir. Bir tane doğru hatırla. Gece saat. O uşağı da gece saat 2'de yatır. 3'de yatıp. O sensiz nefes alabilmir Fərqanə. Hanım, siz öyle danışın ki kızınız sizi başa düşsün. Xahiş edirəm seninle Fərqanə. Doğrunun xətrinə görə, qayda öz evimizə. Heç kim səndən, heç kim sənə bizim kimi əziz ola bilməz, qızım. Eşidirsənsə, duyursansə. Xanım, siz nəyə görə efirə çıxmadınız? Niyə? Xoş gedəm, xanım, problemlərim var ona görə. Problemləriniz var. Bəlkə elə qızınız o problemlərinizdən qaçıbdır. Bu arada mən qeyd edeyim ki, Aytən Sonsuzluq Mərkəzinin rəhbəri, bizim dəyərli doktorumuz Aytən Səfərova studiyamızdadır. Xoş gəlmişsiniz Aytən xanım, indi qatıldı verilişimizə. Buyurun. Hə, bəlkə sizin elə o problemlərinizə görə bu qız başını götürüb qaçıb. Yox, öz problemlərim var. Özüm biraz sağlamlığımda problemlər var. Ona görə çıxmaq istəmirəm. Yoxsa hər nə desəz edərəm uşağıma. Əsas uşağım tapılsın. Yox, mən kiməm ki sizə deyəm nəsə eləyin, nəsə eləməyin. Siz özünüz öz uşağınıza görə nəsə etməlisiniz və indi deyirsiniz ki, sağlamlığınızda problem var. Bəli. Sağlamlığında problemdə şəkəri var. Problemi də şəkər xəstəliyi var. Şəkər də var, təzyiq də var, ürəyimdə də problem var. Xoş gedəm xanım. Yəni, orada danışdıqlarınızı studiyada danışa bilmirsiniz, hə? Xahiş edirəm sizə. Əzimli Fərqanə cəsur qızı. Fərqanə, mən bilmirəm o evdə nələr baş veribdir. Amma, yəni, ananın efirə çıxmamasından nələrdənsə şübhələnirəm. Hələ heç nə bilmirəm. Amma burada nəsə bir şey var bizdən nələr isə gizlətdiyinə əminəm 100%. Əlaqə nömrəmiz var orada 501-050-501-0147 zəng et. Və ya bizim əməkdaşlarımız sənin telefonuna yazıbdılar. Onlarla əlaqə saxla qızım. Söz verirəm yanında olacağım, dəstək verəcəm. Amma qaçmaqla həyatda heç nədən qurtulmaq olmur, bunu bilirsən. Keçmiş sənin arxanca gələcəkdir. Ona görə bir dəfəlik sən
nə ki demək istəyirsən, necə valideynlərindən ayrılmaq istəyirsənsə, sənin artıq 21 yaşın var, onlar sənə nəsə deyə bilməzlər, sən yeni yetmə deyilsən, səni onlar aparıb evə apara bilməzlər, 21 yaşın var. Amma yəni bunu çıxıb demək lazımdır. Ailəni nigarançılıqdan qurtarmaq lazımdır. Lütfən, zəng et, əlaqə saxla. Və Aysel axtarılır, əziz tamaşaçılar. Düz 6 il bundan öncə kirayədə qaldığı rəfiqəsi Sevinç xanımın evindən dava edərək pulu da götürər, çıxar. O vaxtdan Aysel'dən xəbər yoxdur. Əslində, bu şəkil efirdə yayımlanandan sonra, bu axtarışa başladıqdan sonra zənglər dayanmır. Çox maraqlıdır ki, görənlərin də böyük əksəriyyəti Naximov tərəfdə Zığ şosesi Həzə Aslanov metrosu o ərazilərdə, Mehriban xanım. Bəli. O ərazilər sizin evə, yaşadığınız yerə yaxındır. Marina'nın yaşadığı yerə yaxındır. Bəli. Sizin yaşadığınız yerə yaxındır. Bəli, mənim yaşadığım yer, yəni mən əvvəl Naximovda yaşamışam, indi hal-hazırda yoxdur. Hal-hazırda Binə qəsəbəsində yaşayıram. Sevinç xanım, harada yaşayırsınız? Sevinç xanım da xəttədir. Harada yaşayırsınız? Kim? Siz. Mən Pirallahıda. Sizin. Deməli, gələn zənglərin böyük əksəriyyəti Aysel'in Zığ şosesi Naximov Həzə Aslanov. Orada görürlər. Sizcə bu mümkündür mü? Məncə ola bilər, bəli. Yəni, oralarda kimin evinə gedə bilər? Yox, onu mən sizə deyə bilmərəm, yəni bilmirəm, deyə bilmərəm. Amma, yəni, ola bilər ki, orada da olsun, bəli. Yaxşı, biz gələk sizə biraz öncəki suallar vermişdim intiharla bağlı. Dediniz ki, 12 dəfə intihara cəhd edibdir. Bəli, bəlkə ondan da çox. Sizin bildiyiniz 12-dir. Mən bildiklərim qədər. Yaxşı, bütün bunları bildiyiniz an, Mehriban xanıma məlumat verirdinizmi ki, qızınız belə bir addımlara? Mehriban xanımla mən onları birləşdirəndən sonra, yəni barışdırandan sonra təbii ki, bilirdi, hamısını bilirdi. Yaxşı, siz özünüz, hə? Mehriban xanım nəsə deyirdiniz? Tam hamısını bilmirdim. Mən bir onu bilirəm ki, mənə zəng gələdin, dedin ki, bəs Aysel özünü dərman atıb intihar eləyir. Aparmışsınız Efendiyevə, mən də gəldim ora. Çıxartdıq oradan, mədəsini zadını yudurlar, çıxartdıq gətirdik evə, təzdən sizə. Yox, bizə yox. Onun mədəsini təmizləyəndən sonra onu bir baş 28 mayda olan dəlixana, bilmirəm, bir nömrədir ya iki nömrədir? Yox, ruhi dispanserə. Yox, Seba, sizə gəldi. O ruhi xəstəxanasına mən özüm dedim ki, Aysel, qutar, görürəm, sən yığışmırsan, mən səni heç cürə buradan yığışdıra bilmirəm. Mehriban, elə bir şey ola bilməz, çünki balnitsadan həkimlər dedilər, bunu ruhi xəstəxanaya salmaq lazımdır. Qulaq az, məndən icazasız. Bir saniyə, Mehriban xanım, qoyun Sevinç xanım qutarsın sonra. Çünki mən özüm şəxsən Nigar xanımı, xəstəxananın həkimini gətirdim ora, epiqras yazdı. Oradan birbaş biz o ilə danışdıq, getmək istəmirdi. Danışdıq ki, biz aparırıq səni ora, səni orada müalicə eləyib, gətirəcəyik evə. Biz onu oradan birbaş skori pomiş maşını ilə apardıq o xəstəxanaya. O heç evə çıxmadı, o heç evə gəlmədi. Nə bir gün keçdi üstündən, nə iki gün. O üç gün komada yatıb çıxandan sonra, iki gündən sonra onu o xəstəxanaya apardıq, düz xəstəxanadan. Yəni, bunu araşdırsanız da, bunu orada öyrənə bilərsiniz. Sevinç xanım, neçə müddət xəstəxanada qaldı? 28 gün. 28 gün. Siz deyirsiniz, yalandır, Mehriban xanım? Seva, o xəstəxanaya
valideyndən icazasız heç bir uşağı götürmürlər. Sənin yadında deyilsə, sən icazə veriləndə sən mənlə o balnitsadaydın. Mən özüm gəldim Aysel'in yanına, danışdım. Dedim, Aysel, görürəm sən yığışmırsan, belə olmaz. Sən bir gün özü doğrayıb, haradasa ölüm itimlə baş qutaracaq. Biz heç birimizin xəbəri olmayacaq. Nə sevincin, nə mənim. Elə oldu mu? Mən qayıtdım, dedim ki, Aysel, gəl başa dönüm, gəl sənə. Siz ona nə dediniz, o sizə nə dedik? Yox, xəstəxanada yatıb mı qızın 28 gün? Mən onu Sevinç açdırım. Sevinç onu deyirdi. Mən bəs iki dəfə mən onu özüm yatıstırmışam ki, qanında yudurtmuşam, müalicəsində elətdirmişəm. Axundov doktor idi, pamoyumu. 28-də bir də Məştağada da yatıstırmışam. Yəni Sevinç xanımın dediyi faktı mı? Bəli, olub. Bəs niyə deyirsiniz ki, yox olmuyor? Yəni mən yatıstırmışam. Bunlar deyir, biz aparmışıq. Axı o gəlib evə, mən getdim, ərizə yazdım. Müraciət elədim. Mehriban, Mehriban, qurban sənə. Sən düz danışmırsan. Yəni həkimlər də var, araşdırsanız həkimlərdən də soruşa bilərsiniz. O tabletkaları içəndən sonra 3 gün komada yatdı. 3 gün komadan çıxandan sonra həkim çağırdı. Öz də yadındadırsa Mehriban, məni çağırdı, səni çağırmadı. Mən getdim, danışdım. Dedi, həkim dedi, Nigar xanım, dedi ki, bu xəstə mütləq yatızdırılmalıdır. Çünki yaxşı. Bunda affektiv tipli şəxsiyyət pozuntusu var. Ana maniakalnə suicidnitsa. Düzdür, düz deyil. Və sən o zaman sən gəldin. Biz səylə danışdıq, Aysel ilə danışdıq. Onu çünki Mehriban o ilə danışmaq mümkün deyildi. O bir yəni ki tabletkalar təsiri altında idi. O normal danışa belə bilmirdi. Seva, mən Aysel ilə özüm şəxsən danışdım. Aysel dedi, bu barədə spor eləmək istəmirəm. Əgər belə bilsə araşdırın, zəhmət olmasa xəstəxanada hamısını öyrənin. Araşdırsınlar, araşdırsınlar. Araşdırın, öyrənin. Əlbəttə ki. Yaxşı. Bir saniyə. 20 deməli apardı zora. Bəli, bəli. Yatdı orada 28 gün, 28 gündən sonra çıxdı. Təkrar evə qəbul mü etdiniz? Bəli, çıxdı. Aha. Qəbul çıxdı, oradan elə çıxdı, anası gilə gəldi. Anası onda Nakimovda yaşayırdı. Çıxdı, gəldi ora. 3 gündən sonra mən gəldim ora onu ziyarət eləməyə. Gördüm ki, yəni tabletkaların hələ təsiri altındadır. Çünki o xəstəxanada da müəyyən tabletkalar verirdilər. Amma 28 gün müalicə olmuşdu, ay doktor. 28 gün müalicə olunmuşdu. Amma hələ də tabletkaların təsiri altında. Yox, orada da uspokayitilini verirdilər. Elə bil ki, orada da o keçirdi. İynə qanını təmizləyirdilər, eləyirdilər. No dozası çox olduğu üçün içdiyi tabletkalar o 2 ay ərzində özünə gələcəkdi. Yəni bizə həkimlər razı saldılar. Yaxşı, getdiniz anasının evində idi, nələrlə rastlaşdınız? Heç nə, mən gəldim, gördüm qısınışıb oturub bir yerdə. Gördüm nastroyeniyası yoxdur, elə ağlayır. Mən gələndə evləri yığışdırırdı. Bir də bir şey deməliyəm ki, Aysel həqiqətən də dəhşət dərəcədə çox təmizkar insan idi. Yəni təmizliyə dəhşət riayət edən deyil. Özünə baxan idi. Prosta o çöllərdə qaldığı zaman yeri yox idi ki, aydın, özünə qulluq eləsin. Aydındır. Gəldiniz, hə, gəldiniz, nə oldu? Gəldim ora, gördüm ağlayır. Yəni belə şeydi. Dedim Aysel, rusça dedim. Dedim ki, sən nə istəyirsən? Dedi, mən sizə istəyirəm. Dedim, siz bizə istəyirsənsə, atası ilə danışdıq. Atası dedi ki, bəs bir başqa bir ev tutun, gözəl bir ev olsun. Ev tutun, nə qədər lazımdır, mən pulunu ödəyirəm. Yəni, yarı pulu siz veririz, yarı pulunu mən ödəyirəm. Və qızımın adına bir kart açıram və ora pul yükləyəcəm. Yəni, onun bütün tələbatlarını o puldan istifadə etsin. Belə oldu. Mən yeni bir evə köçdüm. O evi tutduq, yeni bir evə köçdüm. Ondan sonra Aysel təzdən gəldi, elə o evdə yaşayırdı. Hə, gəldiniz, elə bərabər yaşamağa davam etdiniz. Bəli, bəli. Orada həyat yoldaşınız da yanında, siz də yanında, kirayənin yarısını o verir, yarısını siz verirsiniz. Bəli, bəli, bəli. Yarısını o verirdi, yarısını mən verirdim. Produktların da yarısını o alırdı, yarısını. Bu artıq yəni neçə il idi? Yarı-yarı bölmüşdü. Sevinç xanım, neçə il idi bir yerdə idiniz artıq? Haradasa 3 il, 6 ay, 3 il, 5 ay, belə bu qədər müddət. 3 il, 5 ay eyni yerdə kirayədə qalmaq, eyni, yəni çox maraqlıdır. Valla sizə də əhsən elə.
Yox, atası o ilə elə bil ki, atasını təzdən barışdırdığımızdan sonra atası ona dedi, sən özünü ağıllı, yaxşı apar, mən sənə bir otaqlı ev alacağım, səni oxutduracağım, səni işə düzəldəcəm. Amma belə çıxır ki, ata imkanlı olub. Hələ də yaxşı insanlardan xali deyil. Görürsünüz, bax, indinin özündə biz indi qınayırıq ki, nə bilim, 21-ci əsrdir, yəni yaxşı insan az qalır filan. 3 il 6 ay heç xala öz bacısı qızını ailəli ola-ola yanında saxlaya bilməz. Atılanlara baxın, Hikməti heç atası atıb, ondan sonra... Özə bu xanımın özünün uşaqları var, bəli, mən bildiyim qədər, öz ailəsi filan var. O baxımdan, yəni o biraz çox... Sonra çiçəyi atası atıbdı, indi birazdan gələcəkdi. Sonra ayrı kim var burada? Yəni, Fərhadı atası atıbdı. Bravo, bravo sizə, bravo. Amma bir haqsızlıq olub Aysələ qarşı ki, siz bir külfətsiz, belə deyək, yarısını ödəyirsiniz. Aysəl təkdir, amma o da ərzaqın, digər məsələlərin yarısını ödəyib. Bax, burada bir balaca... Eşidirsiniz də, Sevinç Burada bir balaca haqsızlıq olub. Çünki siz ən azı 3-4 nəfərsiz. O təkdir, amma hər şeyə yarı-yarıya. Yox, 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 xeyr, xeyr. Siz düzgün başa... Yox, siz düzgün başa düşmürsünüz. Siz düz ifadə eləmədiniz. Düşmədiniz, ya da mən düzgün özümü ifadə elə bilmədim. Bəli, o ola bilər. Orada elə bil ki, o produkt hansıları ki, o özü istəyirdi, əksər halda hamısını mən alırdım. Bütün produktlar, ət idi, toyuq, yəni bütün produktlar, su, işıq, qaz, onları hamısını mən özüm ödəyirdim. Yaxşı, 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 aydındır. Sevinç xanım, birdən-birə aranızda nə baş verdi ki, Aysəl evi tərk etdi? Birdən-birə deyəndə haradasa 3 ay idi, onun əli pul gördü, atası onun kartına pul 30 durandan sonra. Yəni bunun elə bil əli ayağı yer tutdu. Başladı evdən çıxmağa, kimlərə qoşuldu, hara gedirdi, haradan gəlirdi. Söz də soruşanda deyirdi, sən mənim nə anamsan, nə atamsan, özüm bilərəm. Bu evin pulunun yarısını mənim atam ödəyir. Mən də qalırdım belə ki, ay qız, sənin başıva bir iş gəlsə, bir başıva bir iş gəlsə, harasa getsən, heç olmasa o adamların adını deyən ki, biz harada səni axtaraq, kimlərlənsən? Uca başladı yekəxanalıq eləməyə, uca başladı özündən çıxmağa. Yəni bu başqa-başqa insanlarla münasibəti, başqa-başqa maşınlar 3 ay müddətində və siz bu barədə o qıza pul göndərən ataya məlumat verdiniz mi? Bəli, bir dəfə, iki dəfə dedim, atası bir dəfə, iki dəfə onu gəldi, xəbərdarlıq etdi və pul verməkdə də davam etdi mi? Necə? Pulunu da karta ödəməkdə davam etdi. Bəli, amma kartı verdi mənə ki, sən özün onu idarə elə, çünki bu nəsə başqa bir şeydir, bunu idarə elə. Və siz də 3 ay idarə edə bildiniz? Yox, yox, o 3 ay deyildi. Yəni ki, bu 3 ayın ərzində hamısı baş vermişdi. Son bu 3-cü ayda atası kartı verdi mənə. Verdi mənə ki, bəs bu pulu sən özün yer-beyir elə, yəni ki, nə qədər lazımdır ona ver, nə inəmək lazımdırsa. Bu 2 həftə sakit idi. 2 həftədən sonra bu harasa çıxdı. Soram içmiş vəziyyətdə evə gəldi, başladı dava eləməyə ki, mənim kartımı qaytar. Mən də o zaman atasına zəng elədim, atasına zəng çatmadı. Axın xanım, sizin evinizdə yəqin ki, indi övladlarınız var da sizin, düzdür. Hansısa bir tanımadığınız, heç bir qohumluq əlaqəsi olmayan bir insan həftədə, ayda bir dəfə içir, gəlir, nə bilim, belə deyək də oyun çıxardır. Və siz də bunu səbirlə, təmkindən dözürsünüz. Siz bu qədərmi yaxşı insansınız yəni? Xeyr, siz bilirsiniz, çünki içməyən vaxtı bu insan, mən sizə başa sala bilmərəm, nə qədər gözəl insandır, nə qədər doğrudan da bunda, biz sora bildik ki, bunda affektiv tipli... Amma belə çıxır ki, siz ondan da gözəl insansınız, yəni biraz işi belə araşdıranda məlum olur, siz ondan da gözəl. Mən deməyim heç nə, amma doğrudan da çox gözəl insan idi. Yəni, tanış bilişlərdən də soruşsaz, o qədər mülayim, o qədər mələk ürəkli insan idi. 3 aydan sonra arada dava düşdü və çıxdı getdi, düzdü mü? Hə, kartı götürdük, o kartın üstündə dava düşdü, dedi ki, kartı ver mənə. Mən özüm bilərəm, nə ata lazımdır mənə, nə ana lazımdır, nə siz mənə lazımsınız. Mən özüm bundan sonra həyatımı özüm yaşayacağım. Mən daşı o sözəcən dedim ki, sən it kimi sürünə-sürünə gedib qayıdacaqsan, eləmə bunu. Sevinç xanım, ora nə qədər pul köçürürdü o kişi o qırmızı? Həmən o vaxtı o kartda 346 manat pul var. Hər ay, yox, hər ay nə qədər? Hər ay ödüyürdü. Hər ay nə qədər ödüyürdü? Hər ay 350 manat karta pul ödəmək. Bəli, 175 onun kira pulu gedirdi. Kim? Mən?
Bəli. Yox, mən heç kimə zəng eləmədim. Niyə? Həmin günüsü mən heç kimə zəng eləmədim, çünki elə hallar tez-tez olurdu. 3 gün gedirdi, padruqaları gildə qalırdı, 4 gün qalırdı, amma sonra qayıdırdı. Aha. Ona görə mən yəni ki, heç kimə nə zəng elədim, nə heç nə, uca, yəni ki, bu şeyə biz öyrəşmişdik deyən, yəni tanış biliş, hamı uca bir-bir öyrəşmişdi. Yəni mən də deyəndə ki, Aysel yəndə harasa çıxıb, dedi, qorxma deyir, 3 gündən, 4 gündən sonra qayıdacaq. Yəni bu səfərdə biz elə fikirləşdik ki, 3-4 gündən sonra yenə də bu qayıdacaq. Yaxşı, 3-4 gündən sonra yenə qayıdacaq deyə, bu siz nə vaxt zəng elədiniz? 3-4 gün, 1 həftə, 2 həftə? Mən haradasa bir həftə üstündən keçdi. Mən zəng elədim tanış bilişlərə ki, bəs Aysəlin yerini bilən var, haradadır? Tanış bilişi demirəm, atasını, anasını deyirəm. Yo, atasına sabaha gün zəng elədim. Ana? Anasına mən zəng elədim, zəng eləmədim, çünki o zaman biz anası ilə danışmırdıq. Yəni, biz heç bir ünsiyyətdə deyildik. Mehriban xanım, ata sizə dedim ki, qızınız yoxa çıxıb? Yox, mənə heç kim heç nə xəbər eləmədi. Son dövrlər ata öz qızının hərəkətlərindən bezmişmiş, hətta atanın ailəsi belə ondan bezmişmiş. Xəbəriniz varmı? Yox, sonra eşitdim mən. Hamısını sonra mən eşitdim. Mən heç nədən xəbərim yox idi. Mən özüm Naximovda kiraya qalırdım. Yəni, siz ata ilə qızın münasibətlərinin, hətta ailənin artıq belə deyək, Aysənin əlindən cana yığılmasını bilmirdiniz, sonradan bildiniz. Sonra bildim. Çünki Aysənlə də biraz mən soyuqluq yarandı. Mən o məhkəmə üzrünə, yəni sən atalıq tərəfinə durdun, hansı ki mən 18 il səni nəziyyətlə böyütdüm, onu Allah bilir. Çox saymamazlıqlar başdı. Hə? Aqlıydı ata. Atası? Yox, deyir ki, vəkilimiz deyir ki, bəlkə o düzgünlüyün, ədalətin tərəfində olub deyə məhkəmədə o kişinin tərəfində olubdur. Yəni, bəlkə o keçmiş yollaşınız, yəni ikinci həyat yollaşınız bəlkə haqlıydı deyə onun tərəfində olub. İkinci yoldaş. Sual sərf eləməyəndə mən də belə gec başa düşürəm. Yox, sərf eləməyəndə ona görə yox. İkinci yoldaşımla mən, yəni bunyala vaproz. Yəni atalığının tərəfində durdu da. Bəli, bəli, bəli. Deyirəm, bəlkə o həmin kişi haqlıymış deyə, Aysel də düzgünlük tərəfdarı olduğuna görə onun tərəfini saxlayıb. Allah da sonra ona bir qapı açıb, belə Sevinç xanım kimi bir adam çıxardıb qabağına ki, yəni ona da qapısını açıb. Onun tərəfində nəyə durmalı idi ki? Yox, bəlkə haqlıymış o kişi. Kişi haqlıymış. Bəlkə. Qoy çıxsın, dissin hər şeyi, görüm ki. Ara yerdə də kişini 6 ay göndərmişsiniz istirahətə gedib. Niyə? Valla, mən həm atanı, həm Aysəlin atasını, həm atalığını mən dəvət edirəm studiyaya. Onların da fikirləri mənim üçün çox önəmlidir. Sevinç xanım. Bəli. Mehriban xanım deyir ki, döyülmüsünüz. Aysel sizin saçlarınızı yolub. Yox, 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 döyülməmişdim. Həmən vaxtı... Özü mənə dedi ki, döyüdü, dalaşdıq, çıxdı, getdi. Yox, bir dəqiqə. Yəni, Sevinç xanımı döyüdü. Hə, elə dedi ki, mənə döyüdü. Yox, yox, bir dəqiqə, mənə heç kim döyməmişdi. Səsin sahibəsin döymək olmaz, səs belə ötkəm söz. Yox, sadəcə və sadəcə... O kartı istəyəndə, mən o kartı ona vermirdim, o da qapının şişəsini qırdı. Qapının şişəsini qıranda mən bunu itələdim ki, bəsdir də, qapını niyə qırırsan? Bilirsiniz bu tali mənə nəyi xatırladır? Onda bir yumruqla mənim qoluma vurdu. Bir dəqiqə, mənə nəyi xatırladır bu tali? Bilməyəm, siz bizim verilişlərimizi izləyirsiniz ya yox, amma yadınızdadır da Qazaxıstandan bir Aygül gəlmişdi bura. Nişanlısı gətirmişdi, bərabər daha doğrusu yaşadığı kişi, yolçu gətirmişdi. Sonra bax belə yoxa çıxmasından xəbər yox idi, bilmirəm deyirdi. Havalimanında bir görüşməsi var idi, 4 aylıq hamilə olan qadını gətirir. Bura özündən olan uşaq da atadandı, yəni bunu tamaşaçılar xatırlayır. Və orada... Dayanmadan bu müzakirələr gedərkən zənglər gəlirdi. O deyirdi, Aysəli nədir, Aygülü burada gördük, Aygülü orada gördük, Aygülü avtobusda gördük, Aygülü filan yerdə gördük. Amma sonradan məlum oldu ki, Aygün elə gəldiyi gecə öldürülüb. İndi Aysəli ilə bağlı heç bu zənglər dayanmır. O deyir, orada gördük, bu deyir, burada gördük. Sizə bir sual verim, siz özünüz. 6 il müddətində Aysəlin sizdən, neçə il bir yerdə yaşadığı rəfiqəsindən xəbərsiz, haradasa yaşamasına inanırsınız?
İnanırsınız siz ki o size rəfiqəsindən 6 il xəbərsiz haradasa gizlənib qalsın. Hə, Sevinç xan, mən eşidirsiniz? Bəli, bəli. Rəfiqəsinə üst tutub və 6 ildir də yoxdur. İnanırsınızmı ki, 6 ildir bu qız sizdən gizlənir? Mən ananı da qoyuram kənara, atanı da qoyum arabanda, sizi. Vallahi, əgər gəlməsə, 3 gün sonra qayıdıb gələrdi. Deyə bilmərəm, amma Aysel'in bir xasiyyəti var idi ki, yəni gecə yarısı avtostopla hansısa bir rayona gedə bilərdi, harasa gedə bilərdi. Yəni mən üstün... sualımı xahiş edirəm, konkret cavab verin. Deyirəm, ya, ola ya, bilsin yox, ki, biz axırıncı dəfə çox pis ayrıldıq. Yəni o pis ayrılıq deyəndə belə pastaran o elə çıxırdı evdən. Amma bu davalar sizə 3 ay müddətində dəfələrlə təkrarlanmışdı, özünüz dediniz biraz. Bəli, bəli, bir neçə dəfə olduğu üçün. Bir neçə dəfə olmuşdu və gedib 3 gün sonra, 5 gün sonra təkrar qaydırdı dediniz. Bəli, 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 həmişə qaydırdı. Sevinç xanım, sualımı təkrar edirəm, bir dəqiqə. Xahiş edirəm, hə yoxla cavab verin. Uzun uzadı cavaba ehtiyac yoxdur. Siz, Sevinç xanım. Buyurun. Sizə bağlı olan, sizi eşidən, sizin xahişinizlə xəstəxanada 28 gün yatıb müalicə olunan, gedib o müalicədən sonra evimdə qala bilmirəm, məni də özünlə aparan, apar deyən rəfiqəniz 6 il sizdən uzaqda, sizdən yox, xəbərsiz. İnanmıram. Qala bilər ya yox? Yox, yox, inanmıram. İnanmıram. O zaman harada dayısı? Nə fikirləşirsiniz? Vallahi mən bilmirəm, deyə bilmərəm hardadır, nədir. Amma bəlkə kimsə vurub, onunla dalaşanda yıxılıb, itələnib, başı dəyib, nəsə başına bir iş gəlib. Nə fikirləşirsiniz? Ona da, yenə də deyirəm, ona inanıram ki, onun başına bir iş gəlmiş ola bilərdi. Davakar adam idi o. Necə? Davakar insan. Oy, oy, dəhşət. Aysel axtarılır, əsə maşa. Suallarım olacaq sizə. Aysel axtarılır, şəkilə diqqətlə baxın, əgər bu qızla bağlı hər hansı bir məlumatınız varsa, anonimlik qorunacaqdır. Anonimlik qorunacaqdır. Əlaqə nömrələrimizi görürsünüz, o cümlədən keçək, digər Fərqanənin şəklinə keçək. Əzimli Fərqanə cəsur qızı. Yanvar ayının 19-unda yoxa çıxıbdır, çox maraqlıdır. Fərqanə artıq WhatsApp-a gələn yazılara da baxır, yəqin o bilir ki, artıq axtarışa verilibdir. Əziz tamaşaçılar, diqqətlə baxın bu şəkilə. Harada gördünüzsə, qonşuluğunuzda, kiminsə yanında nə? 24 saat telefonlarımız açıqdır və 24 saat ərzində zəng etdiyiniz an biz həmən yerdə olacağıq. Zəng eləyin, bizə məlumat verin. Əzimli Fərqanə cəsur qızı, 21 yaşı var. Yanvar ayının 19-unda iş adı ilə şəxsiyyət vəsiqəsi və əmək kitabçası ilə birlikdə evdən çıxır və geri dönməyibdir. Fərqanənin özü bizə baxırsa, bizimlə əlaqə saxlasın. Çünki dediyim kimi, əgər bir bu verilişə gəldilərsə, bir araşdırma başladılsa, sonuna qədər gedirik Fərqanə. Fərqanənin anasına çox qısa bir sualım var mümkünsə. Mən kulisdə gördüm, anasının yanında səhvlənirsə də Fərqanənin atasıdır, düzdürmü? Bu qızın 19-20 yaşı var və xanım deyir ki, hələ illər öncə də işləyib. Yəni, onda da artıq bu yetkinlik yaşına çıxar, 18-17 yaşında bunu təhsil alan vaxtıdır da. Yəni, hansısa bir səbəbdən mi, ehtiyacdan mı, bəlkə atası işsiz olub deyə? Deməli, ana eşidirsə, ana da xətti olmalıdır. Ana eşidirmi, Fərqanənin anası? Sanki onun əməyi istismar olunub, mən də yaranan təəssüratı deyirəm. Yəni, 2001 təvəllüd qızın indi 20 yaşı var, heç yoxdur da tam. Və o atasını da gördüm, elə mənim kimi bir, yəni də belə deyək, bir fiziki problemi olan adama da oxşamır. Yəni, 20 yaşında, 19 yaşında qız illər öncədən niyə işləməyə başlasın ki? Ana əgər eşidirsə, cavab versin, Fərqanənin anası. Məni? Fərqanənin anası. Bəli. Deməli, 20 yaşlı bir qız niyə birdən, siz mi onu göndərdiniz işləməyə? Yəni, təhsili mənim bildiyimə görə universitetə daxil olur, amma pullu olduğuna görə oxuda bilməmsiniz. Yox, universitetə yox. Başqa bir tip kollecə mi? Tip sahəsinə. Bu qız neçə yaşından işləyib? Bunun heç 20 deyir ya, 19 yaşı var bunun. Neçə yaşından işə düşüb? İşə işləyib, işləməyə başlayıb? O bir il işləyib, 20 yaşından. 20 yaşından işləyir, marketdə satıcı işləyirdi. Yox, əvvəl administrator işləyib. Heç kimi marketdə birbaşa gətirib administrator qoymurlar. Yəni, hər işin... İkincisi, sizin yanınızdakı həyat yoldaşınızdır, eləmi? Xeyr. Hə, aydın.
Xeyr, o mənim qaynımdır. Qaynınızdır. Qaynınızdır. Yəni, amma Fərqanənin öz atası da hər halda işləyir, çalışır da bir yerdə. İşləyir, belə də. Yəni, öz, evin əsas belə deyil, maddi təminatı... Evin əsas yükü kimin üzərindədir? Fərqanənin üzərində olub da onda? Yox, yox, atası... Atasının üzərəsində, Fərqanə də elə bil ki, evə dayaqda... Yox, eləməlidir da, xanım, hamı işləməlidir. İndi elə bir zəmanədir ki, ailənin bütün fərqləri işləməlidir. Yaşı çatırsa və bu qızın da yaşı çatırsa işləyirsə, bu normal bir şeydir. Aydındır, amma mən də öz fikrimi deyirəm ki, bəlkə Fərqanə, yəni bəsdir sizə baxdım deyib, artıq özümə gün ağlamalıyam, təhsil almalıyam düşüncəsində. Baxanda da belə yəni, avam, ağılsız görmüş Əzimli, deyil. Yəni, Fərqanə cəsur qız axtarılır. İkili ekranda görürsüz şəkili. 055-101-0147 nömrəli telefona zəng edin. Əgər tanıyan, bilən varsa və ya Fərqanənin özü bizi eşidirsə, bizimlə əlaqə saxlasın. Tunarın anası buradadır. Bizim eyni zamanda, indi dönəcək biz Aysel'dən bağlı telefon zənglərimiz var. Amma Tunarla bağlı biz... Bir olaq, yardım edək. 2 milyon 400 min dolar, böyük bir puldur. Bunu eşidərkən biz deyirik ki, aman Allahım, heç birimiz o qədər pul görməmiş bugünə qədər. Amma 700 min insanın 5 manatdan ödəməsi o karta, tez bir zamanda bu pulu yığmış oluruq. 5 ay ömrü qalıbdır Tunarın, 5 ay. Mən belə bir məlumat aldım ki, Tunarın, deməli, bu məsələlərdə də əgər biz kimdənsə istifadə ediriksə, valla yazıqlar olsun. Deməli, Tunarın deməli, adına güya, öz kartlarını qoyurlar, Tunarın adına səhifələrdə pul yığırlar, sonra da itirlər. Yazılır. Ailə ilə əlaqə nömrəsində düz yazılırlar, xəstəliklə bağlı, amma başqa kod qoyurlar. Hər pul yükləyəndə zəhəm vurub demir ki, mən bu nömrəyə, bu karta pul yükləyirəm. Sadəcə bizim səhifədə və efirdə səslənən hesaba pul yükləmələrini xahiş edirəm. Yəni siz, bax bu ikili ekranda gördüyünüz kart ki var, ha? Daha doğrusu hesab nömrəsi var. Həm xarici ölkələrdən ödəmək üçün, həm də ki, Azərbaycandan. Yalnız bu nömrələrə, bu hesablara ödəyin. Siz bilirsinizmi ki, artıq Tunar üçün də yalandan fırıldaqçılar, mən deyərdim, vicdanını itirmişlər. Vicdanını itirmiş insanlar. Bu ana burada əzab çəkir. Bu ana burada gözyaşı tökür. Ayrıca deməli, hesab açıbdılar, hər şey, bütün məlumatı düz verilir bir dənə hesab nömrəsindən başqa. Pul ödənilir ora. Qazi və şahid ailələrindən də bağlı bir eləyənlər var idi. Onların aqibəti artıq dəmir barmaqlıların arasıdır. Mən belə deyim, yəni məncə bununla bağlı bir hüquq mağdur. Polisə müraciət eləmək lazımdır, yəni dərs olmalıdır. Bilirsiniz, müraciət olunur, kart gedir, çıxır hansısa bir ölü insanın adına. Belə bir şeylərdən istifadə edirlər. Ölü insanın adına açmaq olar ümumiyyətlə? Yəni, dünyasını dəyişmiş bir insan olur, yəni, axıra qədər gedəndə... Xanım, vəkilimiz buradadır. Yəqin o dünyasını dəyişib və xəbər verməyiblər, ona görə də o kart mövcuddur.
bəli, aktiv bəli. Kimi görsənir. Hər növ şeydən istifadə edirlər ki, bu uşağı yəni yaxşı insanlarla yanaşı, o qədər belə şeylərini eləyən insanlar var ki. O kartdan pul çəkəndə sənə o bilinir də kim çəkir o pulu orada. Siz polisə müraciət eləməsiniz. Yəni, bu orada görünür. Bunun bir çözümü var təbii ki. Ya onun mənbəyini tapmaq olar, kim onu eləyir. Siz polisə müraciət edin. Ümumiyyətlə, yəni mən... Məlumat varsa şikayət vermək lazım. Yeri deyil, amma yəni yenə deyəcəm, bu sosial şəbəkələrlə bağlı həqiqətən də bir qanunda nəsə biz, belə deyək, edilməlidir. Bu necə Türkiyədə edirlər, necə bax, vallahi biz bu noyabr ayıdır da o bu oyunlar məsələsini öz üzərimdən götürürəm, öz üzərimdən. Yəni, Doğuş bəyin də adını tağ eləyirdilər deyə biz orada neçə-neçə insanı tapdıq. Yəni, bildik hələ bax buradakını. Acil savçılığa müraciət elədik. Bir həftənin içində, heç bir həftə belə yox. Bir gün, bir həftə arasında o yazanların da kimliyi, IP-nin hara, hamısını, bütün bilgiləri biz aldıq. Düzə, alanda şok olmuşdum. O bilgiləri alanda, yəni açıqcası biraz Doğuş bəydən də utandım. Çünki tam yanımda kiminsə belə də əlindən tutub qaldırdığım, söylərkən, qovularkən, bütün biznesi batırılması üçün üstünə hücumlar edilərkən əl tutub qaldırdığım insanların iş yerlərində IP-lər filan çıxmışdı. Mən belə şok olmuşdum. Ki, yəni, məsələn, abala, sənin biznesin batırdı, yardım etdik, qoymadım məhv eləsinlər. Sən necə bunu bu şeyləri? Amma yəni, əsas odur ki, tapdıq da. Yəni, deyir ki, sən bilirsən ki, sənin yanında kimdir, düşmənin kimdir? Artıq sabah bir şey olanda yenə artıq biz biləcəyik ki, odur da gedib haradasa müraciət eləməyəcəm. Elə birbaşa qapısına gedib deyirsən ki, bala, sən nədir dərdin? Nəyə görə düşmənçilik eləyirsən? Pisliyə elədim, biznesini xilas elədim, nə istəyirsən? Bunu deyəcəm də ən azı. İndi ona görə bu olmalıdır, artıq bu sosial şəbəkələrdə. Neçəsinin arxasıca düşün, mən bilmirəm, övladımın da alıca düşün, 5 ay ömrü qalıb, yoxsa belə insanlarım. Doğrudur. Çünki hədəf... Mən onların da alıca düşsəm, mənim uşağımın ömrü yedir. Mən günlərin keçməməsini arzulayıram ki, mən bu məbləği yığım, onun nəfəsini pulla almağa çalışıram. Çox təəssüf ki, Səbinə xanım, bəzən... Nə deyim, valla? Mən heç nə deyə bilmirəm, amma sizin hər birinizdən rica edirəm. Hər gün 30-50 min arasında pul yığılır Tunara. Bax, bu kartı görürsünüz. Sənax Darramın səhifəsində də mən paylaşacağım. Axşam öz Xoşqədəm Baxşəliyeva official öz Instagram səhifəmdə də paylaşacağım. Ana səhifədə, ana deməli səhifədə post qoyacağım, biləsiniz. Hər birinizdən bizə efirdə baxan insanlar, sizin hər birinizdən rica edirəm. Sənax Darramda gördüyünüz bank hesabını hər tərəfə yayın, səhifələrinizdə paylaşın ki, o belə deyək, vicdanını itirmiş İnsanlar bu uşağın adına pul yığmasınlar. Sadəcə mən onu demək istəyirəm. Axtarışlarımız var, Fərqani axtarılır, Aysel axtarılır. Bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa bizimlə əlaqə saxlayın. İkili ekranlarda görürsünüz. Əzimli Fərqani Cəsur qızı axtarılır. Hikmət öz atası Aydını axtarır. Ata Naxçıvanlıdır. Ola bilsin ki, Ordubad deyir, amma Ordubad deyil. Çünki Hikmətdə dəqiq məlumatlar yoxdur. Təxminə eşidibdir. Hikmətin, deməli, atasının adı Aydındır. Əmsinin adı İldırımdır. İldırımdır, bəli. Yəni, bax, bu özə ata yaşlı olubdur, mənim bildiyimə görə. Haradasa 50-55 yaş olar. Amma eşidmişəm ki, atam təxminən anamdan 1-2 yaş belə böyük olar. Böyük olubdur, bəli. Böyük olubdur, o dönəmləri mən deyirəm. Bəli, bəli. Həmən vaxtlarda. Deməli, böyük olub atası ona görə baxırsınız. Əslində bir nəfər də zəng elədi, indi onu axtarıram. Mənə zəng eləmişdilər Naxçıvana, amma izinə düşdü, indi onu... O evə də mən özüm getməliyəm, gələcəm qapısına, zəng eləsinlər. Nə idi problemin? Mikrofonu götür. Ruhiyyə öz atasını axtarır. Ruhiyyə atanı harada axtarırsan? Əfqanistanda. Əfqanistanda. Oy, ay Ruhiyyə. Yəni... Başa düşmədim, Şahin. Sizə bir dəfə müraciət eləmişdim. Deməli, mən indi bir dəfə də müraciət eləmişsən. Hələ bir imkan ver, sərhədlər açılsın. Bir mən belə, deməli, bir gedim bir tərəfə Əfqanistana, buradan bura rayona gedə bilmirəm. Əfqanistana nətər gedim? Adı, soyadı deyil? Adı, istadı, soyadını bilmirəm. Şəkli də yoxdur. Xeyr.
Biz dönəcəyik bu məsələyə. Fərhad öz atasını axtarır. Bəli, mən Kərimov Fərhad. Atamı axtarıram. Kərimov Həsən Nadir oğlu. Kərimov Həsən Nadir oğlu axtarılır. Əziz tamaşaçılar, Kərimov Həsən Nadir oğlu ya Lənkərandan, ya Mərdəkandan olmalıdır. Baxıb izləyirsinizsə, bizimlə əlaqə saxlayın. İnternat məktəbində böyümüşəm, 11 nömrəli, Bilgəh qəsəbəsində. Neçə illərdir mən orada oxumuşam, 11 il. İnanırsınız, Xoşqədəm xanım, hamısının ata-anası gəlirdi. Mənim ki, gəlmirdi, nə atam, nə anam. Onlar ora qoyarkən artıq atırlar, əzizim. Onlar ora qoyarkən artıq, valla, inanın mənə, Mehriban xanım qızı ilə bağlı danışandan, dünəndən biraz reklam, daha doğrusu biz xəbərlərə ayrılanda mən Aytən xanıma dedim ki, mən həyatımda ilk dəfə, yəni dünən o axşam evimin balkonuna çıxdım, belə içimdən belə bir, o buradakı Mehriban xanımın o üsyanı var da, sonra Telmanın anası Suna xanımın o hönkürərək deyir, mən oğlumu görərkən hönkürdüm deyir, içimdə bir partlayış vardı. Mən özümü o qədər pis hiss elədim. Özümü bilirsiniz necə qınadım? Dedim ki, sən neynirsən? Təhsil üçün bu qədər balandan ayrı qalmaq olar. Qoy olmasın təhsil, amma ananın təhsil olsun, ananın sevgisi olsun. Mənim anam heç təhsil almayıb, amma Çexovdan sizə danışsın, Dostoyevskidən danışsın, Puşkinin şeirlərini desin. Cahangir Məmmətli onu görəndə şok olmuşdu. Mənə dedi ki, sən deyirdin, bəs anam təhsil almayıbdır, amma anan qardaşının toyunda danışarkən bu xanımın deyir, mən deyir, danışığına, bunun nitq qabiliyyətinə vuruldum. Bu hansısa universiteti qurtarıb, amma heç bir universiteti qurtarmayıb, 16 yaşında atam qaçırıbdır. Sadəcə sizə bütün Rus ədəbiyyatını, nə bilimi, Azərbaycan ədəbiyyatından hansı əsəri deyirsə, sizə danışsın. Yəni, ona görə mən özümə o qədər qınadım ki, budur, sən niyə bilə... İndi ona görə onlar artıq uşaq evinə qoyanda unudurlar. Sən artıq yoxsan onlar üçün, Fərhad. Bu tək sənə aid deyil. Amma istəyərdim. Biz qayıdacaq sənin məsələn, digər taliyə keçirəm. Mən Tunar üçün yardım gətirmişəm. Uşaq üçün. Tunara. Bəli. Halal olsun sən. Axı sən özün nə vəziyyətdə yaşayırsan? Ay Fərhad, amma ona kömək eləmək istəyirsən. Allah qəlbinə görə versin. Cümləmizin. Düz deyir, belə bir söz var, deyir, hər kəs qəlbinin, türklərin sözüdür, deyir, hər kəs qəlbinin əkməyini yeyir. Çox təəssüf ki, bəzən hər kəs qəlbinin əkməyini yeyir. Düzdür, bu söz deyilib, amma bəzən də hər kəs öz qəlbinin çörəyini yemir. Layiq olmadığı neysə. Təşəkkür edirəm. Türkanə, keç. Onun da bir fəryadı var, onun da bir dərdi var, onun da bir əzabı var. O da balalarından uzaqdır, danışacaq. Amma mən, Rasim, sizi dəvət edirəm. Keçin. Mikrofonu da götürün. Rasim nə atılıb, nə ana axtarır, nə ata axtarır. Ona hörmətim böyükdür. Əgər indiki zamanda insanlar öz anasının, atasının üzünə ağ olurlarsa, onları bir dərdlə, istirabla, əzabla qoyub qaçırlarsa, Aysel axtarılır, şəkil gəlsin ekrana. Fərqanə axtarılır. Aysel 6 ildir yoxa çıxıbdır. Aysel 6 ildir yoxda axtarılır. Diqqətlə baxın, əziz tamaşaçılar. Fərqanə yanvar ayının 19-undan yoxa çıxıbdır. Əzimli Fərqanə cəsur qızı. Bunları görərkən ailəyə əzab və istirabı, onda deyirəm ki, Rasim, halal olsun sizə ki, siz bugün anasını, atasını göz yaşına boğan ola bilər səhv olub, ola bilər ki, ailədə söz söhbət olub. Bu söz söhbətsiz mümkün deyil ki. Amma əgər Fərqanəsi, Ayseli bu söz söhbətə görə bu anaları, evindəki qohum əqrabalarını göz yaşına boğursa, sizə təşəkkür edirəm ki, siz çıxıb axtarırsınız. İzləyək sujet. Mən Orucov Rasim Mövludoğlu öz atamın vəsiyyətini yerinə yetirmək üçün sizə müraciət edirəm. Atam 2012-ci ildə rəhmətə gedib, mən də öz bibimi axtarıram. Atam 1925-ci ildə Quba rayonunun Çiçi kəndində anadan olub.
Onlar iki qardaş, bir bacı olurlar. Atamın atası rəhmətə getdiyinə görə, yəqin ki, sonradan o nənəm ərə gedib, onu atalıqları götürüblər, köçüblər Bakıya. Bakıya köçəndən sonra nənəm orada xalça fabrikində işləyib. Xalça fabrikində işləyərkən, o sonradan ola bilər ki, nənəm mənim rəhmətə gedib, atamın atalığı onları götürüb, onlara deyib ki, sizi qaytarıram yenidən kəndə. Mindirib elektrikaya gəliblər Şabran rayonunun, o əvvəllər Dəvəçi rayonu olub, indi Şabran rayonunun Sarvan kəndinin Sarvan stansiyasında gəlib düşüblər. Orada düşəndə atalığı onlara deyib ki, siz gözləyin, mən 10 dəqiqəyə gəlirəm. Uşaqlar gözləyiblər, 10 dəqiqə keçib, lakin qayıdıb gəlməyib. O öz oğlunu da götürüb, çıxıb gedib. Uşaqlar qalıblar orada. Səhərə kimi uşaqlar stansiyada qalıblar, atalıqları qayıtmayıb. Atalıqları qayıtmadığına görə onlar səhər stansiyadan çıxıblar çölə, kəndə. Kəndə çıxanda bunlara bir qadın rastlaşıb. O kolxoz sədri işləyib, o qadın. O vaxt onun adı Düşbər xanım olub. Qadın bunlara deyib ki, siz kimsiniz, niyə ağlayırsınız? Bunlar izah eləyiblər ki, bəs belə oldu da, bizi atalığımız gətirdi, bizə dedi ki, 10 dəqiqə gözləyin, gəlirəm. O gedən getdi, biz gözləyirik, gəlib çıxmayıb. İndi biz bilmirik, hara gedək. Qadın onları götürüb aparıb evə, yemək verib, yiyiblər. Yemək yiyəndən sonra qayıdıb deyib ki, bala, siz oğlan uşaqsınız, siz çıxın gedin evinizə. Ancaq bu qız qalacaq mənim yanımda, bunu mən buraxa bilmərəm sizinə öz başına. Atamın bacısı qalıb qadının yanında, ancaq atamla qardaşı düzəliblər ki, yola getsinlər kəndə. Atamın dediyinə görə deyir, mən qardaşıma dedim ki, getməyək həmin kəndə, gəl bu yaxında kənd var, gedək. O dedi, deyir ki, yox, mən gedəcəm kəndimizə. O ayrıldı məndən, düzəldi yola, getdi kəndə. Sonradan atam deyir, eşitdim ki, qardaşım rəhmətə gedib. Mən deyir, həmin kəndə Pirəmsən kəndinə getdim. Pirəmsən kəndində kolxoz sədri var idi, Əziz kişi adlı bir kolxoz sədri var idi. Mən getdim, qaldım onun yanında. O məni böyüyənə qədər saxladı yanında. Böyüyəndən sonra, mən özümü tanıyandan sonra deyir, qayıtdım ki, gedim, mən bacımı bir maraqlanım görüm, hara getdi. Gəldim, deyir, o Sarvan kəndinə soruşdum ki, bəs burada belə bir qadın olub o vaxt, mənim bacım onun yanında qaldı. Bəs haradadır? Mənə dedilər ki, onu o sonradan köçdü, Bakıya getdi. Beş mərtəbələr adlanan yerdə yaşayır. Atam sonradan dedi ki, mən çox axtardım. Bacımı da getdim, axtardım ki, o saxlayan xanım kimdir, o xanımı da axtardım. Ancaq ünvanı mənə dəqiq deyən olmadı. Mən özüm də böyüyəndən sonra atamla bir dəfə getmişdim o Sarvan kəndinə. Getdim, dedilər ki, onun Ağqaş adlı bir xanım var. O xanımın həqiqətən də bir qaşı ağ olduğuna görə ona Ağqaş xan şöylə deyirdilər. Getdik o qadının evinə, çağırdı, o gəldi yaxına. Mən özüm ona dedim ki, bəs mən belə-belə atamın bacısı olub, bilim filan kəs. Deyirlər ki, onu o vaxt Düşbər xanım götürüb yanına. O qətiyyətlə dedi ki, mən onu tanımıram. Biz oradan da qayıtdıq, gəldik. Ondan sonra biz daha onu tapa bilmədik. Rəhmətə gedəndə atam mənə təpşirdi ki, oğul, mən çatmadım da, mən bacımı görə bilmədim. Ancaq xahiş edirəm, mənim vəsiyyətimi yerinə yetir, mənim bacımı taparsan. Mən də onun vəsiyyətini yerinə yetirməkdən ötürü sizə müraciət elədim. Aman Allahım, nə talilər var. Telpəri, Bibin olur. Şabranın Sarvan kəndində Düşbər adlı bir kolxoz sədri olur. Bəli. Qızı o götürür, oğlanları yola salır, get, qız mənim yanımda qalsın. Hə? Bəli, elə olub. Qızı deyib, sonra da deyir ki, belə bir qız görməmişəm. Sonradan da o atam uşaq olub da, axtarmayıb. Neçə illər keçəndən sonra, daha önce özünü tanıyandan sonra, biləndən sonra gedim maraqlanıb o kənddə, deyiblər ki, yoxdur. Orada Düşbər adlı xanım olub mu o kənddə? Olub da, oranın kolxoz sədri. Ama imtina eləyib, deyib mən görməmişəm. Yox, o gedib xanımı axtarıb, deyiblər xanım çıxıb gedib Bakıya, beş mərtəbələr deyən yerdə var, orada yaşayır. Ona Düşbər. Ona elə deyiblər, bəli. O da gedib ora,
o Bakıya gedir o 5 mərtəbələrə. Deyir mən getdim ora. Qapını döydüm, axtara-axtara getdim. Qapını döydüm, bir yaşlı qadın çıxdı deyir, qapını açdı. O mən də soruşdum ki, bəs belə də mənim bacım olub. Adı Telpəri, ona görə gəlmişəm, mən onun qardaşıyam, axtarıram. O deyir, mənə dedi ki, mən elə bir adam tanımıram. Şabranın Sarvan kəndində Düşbər adlı bir kolxoz sədri olur. Yəqin ki, izləyirlər oradan bizi də. Telpəri adlı bir qızı götürür. Heç bir şəkil yoxdur, heç nə yoxdur, amma sən axtarıram, sizin müraciətinizlə bağlı bir araşdırmaya başladım. Sabah da çox sağ olun, minnətdarım. Aysel axtarılır. Fərqanə axtarılır. Əziz tamaşaçılar, diqqətlə baxın bu şəkillərə. Aysel 6 il əvvəl yox açıb. Zənglər dayanmır Aysel ilə bağlı. Çox maraqlıdır ki, Ayseli hər yerdə görürlər, amma heç yerdə də yoxdur. Mehriban xanım, siz necə? Mikrofonu verin zəhmət olmasa. Siz necə? İnanırsınızmı ki, Aysel bu 6 ildə sizsiz qala bilməzdi? Sevinç dedi ki, inanmıram. Mən də inanmıram ki, o mənə elə gəlir, o Allah eləyə sağ ola. Amma içimdə bir his var ki, o sağdır. Sadəcə çıxa bilmir. Harası onu ya uzaqlaşdırıblar, ya aparıblar. Yəni, ya ölkədən çıxardıblar. Mən bunu hiss eləyirəm. Amma hiss eləyirəm ki, o sağdır. Yoxlatdırmışsınız, ölkədən çıxmayıbdır da, dediniz. Yox, polis araşdırıb, deyir, çıxmayıb. Dedim, mən hiss eləyirəm ki, onu çıxardıblar. O kimlərəsə qoşulub. Onun arxasında kimlərsə var. Yəni, zənglər dayanmır, bir zəng. Aysel'in ətrafında saçı belə tamamən olmayan, belə deyək. Necə deyirlər onu? Keçən. Elə bir insan olub mu? Valla, mən onun ətrafın qızları çoxsun tanımıram. 2-3 nəfər anca tanıyıram. Görmüşəm. Bu dəhşətli bir araşdırmada. Mən sizə deyirəm ki, bu həqiqətən də, yəni, çox dəhşətli bir araşdırmadır. Ona görə mən Aysel'in 2 atasını da dəvət edirəm studiyaya. Həm öz doğma atasını, hər halda qızı itibdi. Həm də onun məhkəmədə anasını yox, o ikinci atanı xilas eləyən, nə bilim, məhkəmədən çıxaran, onun xeyrinə, anasının əleyhinə ifadə verən Aysel'in ikinci atasını da studiyaya dəvət edirəm. İnşallah gələr. Bir kərə Aysel onu xilas eləmişdi. Xoşqədəm xanım, bir şey demək istəyirəm. Və inşallah, diqqətlə baxın bu şəkillərə. Əgər Aysel'dən, Fərqanədən xəbəriniz varsa, anonimlik qorunacaqdır. Əzimli Fərqanə cəsur qızı. Bil ki, araşdırma başlanılıbdır. Fərqanə ilə də bağlı zənglər gəlir. Zənglər gəlir, araşdırın onu. Əzimli Fərqanə cəsur qızı. Aytən xanım, mən Tofiqi qardaşı Elxanı dəvət edirəm bura. Elxan, buyurun, gəlin studiyaya. Qeyd edeyim ki, Elxan, yəqin ki, Tofiq məsələsini kim iştirak eləmişdi müzakirələrdə? İntiqam, sən müzakirələrdə olmuşsun. Bildin də sonuç nə oldu? Yox. Keçin, əyləşin. Bak, gördüyünüz bu gənc Elxandı. DNA testi üçün gəldi. Atası dünyasını dəyişib, Rafiq. Hansı ki, Yazgül xanım və onun bacısı demişdi ki, Agif. Elxana demişdi ki, sənin atan Ragifdir. Ragif, bax, məzardaşının üzərindəki şəklini veribdilər. Sonradan xala zəng eləyib, demişdi ki, xeyr, yalan məlumatdır. Ata, bu Rafətdir. Doğma ata budur. Rafət DNA testi üçün gedəcəyəm, demişdi mənə. Ragifin yaxınları isə getməyəcəyik, demişdi. İndi baxın, Ragifin oğlu gəlib oturub ki, mən DNA üçün gedirəm. Əgər Tofiq mənim qardaşımsa, sona qədər gedəcəm. Ravi, nə idi onun adı? Rafət. Rafət isə ortalıqda yoxdur. Amma indi biz Rafəti efirə bağlamağa çalışacaq. Tofiq dünənliyə qaçdı gizləndə. Axı, Tofiq burada özünü öldürürdü ki, mən DNA testi istəyirəm. Birdən-birə Tofiq də yoxa çıxdı. Amma indi ona keçmədən öncə, Aytən xan, burada sizə bir xayiş edəcəyəm.
Önce gelin süjeti izleyek, süjeti izleyek. Seferova Refika Merdan kızı. Ağdamın Bağmanlar kəndindən anadan olmuşdum. Mən sonra ailə həyatı qurdum Zərdaf rayonuna, mən ora gəlin köçdüm. Bir evladım artıq oldu. Evladım o artıq olandan sonra mənim bu bacım da Avdal Gülahlıda yaşayırdılar. Onlar sonra o yoldaşı böyrəkdən əziyyət çəkirdi. Onlar sonra qaşqın düşdülər. Qaşqın düşdülər, gəldilər Zərdaf rayonuna. Sonra onlar elə xəstə olandan sonra mən bacımın oğlun evladlığa götürdüm. Ondan bəri də, ondan sonra da o məndən böyüdü, mən onu böyütdüm. Sonra da bu yaşa gəldim, mənim 93-də də yoldaşım şəhid oldu. Şəhid olandan sonra yenə bu uşaq yenə məndən qaldı, yaşadı. Sonrasında bu heləsinə indiyə kimi də böyütdüm, sonra evlətdik. 2013-də, martın 30-da Quliyev Samiq Natiq oğlu ilə ailə qurmuşam. 7 ildir ailəliyəm, zürriyyətim olmur, hər yana yoldaşım aparıb. Aldığı elə bir anam da kömək eləyib, qaynanam. Hər bir şey köməklikli darıq olub. Amma övladım olmur yenə də. İrana da apardılar, xeyri olmadı. Çox özüm pis eləyirəm. Həyatda elə bir hər şeyə qarşı tamam bitmiş kimi. Özüm özümə nifrət eləyirəm ki, mən kimdən nəyəsiyim var. Çox özüm. Kimisə uşağına deyəndə, mən də istəyirəm ki, kimsə ona deyəsəm. Bir də çox söhbət oluşasındı. Həmişə problem yaranır. Demirəm ki, ailəm. Mən onun ayrılması demirəm. İstəyirəm, evladım olsun, özümün ailəm olsun. Xoşbəxt olmam ola bilmədi. Heç olma xoşbəxt ola bilmədi həyatda. Uşaq olmamağı yoldaşıma da çox pis təsir eləyir. Kimisə uşağı, kimisə qıcağında oynadanda görürüm ki, pis olur. O da məni həyata nifrətə bağlayır ki, mən necə insanam ki, mən necə insanam ki, mən ona bir övrat verə bilmədim. Mən istəmirəm, ailəm dağılsın, xoş gedəm xanıma xarş edirəm. Bici dənə son ümidim odur, göydə Allah yerdə ondan xarş edirəm. Bici dənə mənə kömək eləsin, övladım olsun, ailəm dağılmasın. Çünki mənə ailəm dağılsın, mən həyatı boyu yaşaya bilmərəm olsun. Valla uşaqlar üçün analar bax belə gözyaşı tökür. Ona görə evinizdən çıxarkən, gedərkən, anaları gözyaşına boğarkən düşünün anaların çəkdiyini. Düşünün Fərqanə. Sənin anan da sənin üçün yəqin belə ağlayıb. Fərqanə, indi çıxıb getmisən evdən. Bil ki, o evdə necə ağlayırlar sənin üçün. Aysel, anan sənə nələri yaşatsa da, sən bil ki, o səni axtarır. Səni bütün səhvlərinlə qəbul edir, qızım. Həyatdasansa, çıx. De ki, istəmirəm sən, amma ağlatma. Bax anaya, bax, gör uşaq üçün necə ağlayır. Bax, bütün analar övlad üçün elə ağlayır. Bütün analar övlad üçün elə əzab çəkir. Xalan haradadır sənin xatirə? Mikrofonu yaxın. Buradadır. Niyə çıxmır efirə? Sizin çağırmanızı gözləyirəm. Gəlmək istəyir efirə. Gəlsin. Sizdən xaş edirəm, yalvarıram, Zatən xanıma qurban olma onun ayaqlarına da mahkum eyləsin, ailəm dağılmasın. Çünki mən ayrılsam, mən həyatı boyu yaşaya bilmərəm. Mən öz atam anama da demişəm, mən həyatı boyu ayrılsam. Xatirə, bircə dəqiqə deyəm. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Xala gəlsin, əyləşin oradan, mikrofon bir dənə verək. Elxan, zəhmət olmasa o mikrofonu ver. Bir dəqiqə deyəm. Xatirə, nə qədər övladı olmayıb, amma ömrünün sonuna qədər xanımına bir dənə cümlə belə deməyən kişilər var. Əgər o kişi
səni övlada görə atacaqsa, lazım deyil, o kişi sabah səni başqa bir şeyə görə də atacaq. Heç o kişini yola sal, getsin. İstəyirəm ki, xoşbəxt həyatımız olsun. Yox, bu ayrı şeydir, amma sən deyirsən ki, mənim ailəm dağılmaq üzrədir. Qoy o kişi səni atırsa, dünəndən atsın. Dünəndən atsın. Əmin ol ki, bugün sənə bax bu, bilir ki, yəni, birinci uşağı Allah verir. Həkim sadəcə bir vasitəçidir, təşəkkür edirəm Aytan xanım. Vasitəçidir. Övladı bizə Rəbbim nəsib edir. O sizə nəsib etməyəcəksə, etməyəcəkdir. Bunu bilə-bilə sənin həyat yoldaşın deyirsə ki, mən dağılır ailəm. Mən səndən yerinə olsaydım, şəxsən mən bunun üçün getməzdim. Ki, xoşbəxt ailə həyatımız olsun, onu da istəyirəm. Çünki başqasının uşaqlarına baxanda özüm-özümdən utanıram ki, mən başqasının uşaqları... 8 ildir. Başqasının uşağını necə həvəslə oynadanda özüm-özümdən utanıram ki, mən necür qadınam ki... Xalasısı, buyurun, mikrofonu. Eyni zamanda Xatirənin həyat yoldaşını siz saxlamısınız. Niyə siz saxladınız? Onun atası böyrək əziyyəti çəkirdi, ana da xəstə idi. Ondan sonra ana da evdə dedi ki, götü oğulluğa saxlam. Neçə yaşında götürdünüz? 9 yaşı olardı, 9-10 elə. 10 yaşından götürdünüz, ta bugünə qədər də elə qayğısını da siz çəkirsiniz. Analığı siz eləyirsiniz. Bəli, elədik. Sizin də həyat yoldaşınız şəhid olubdur. Birinci Qarabağ müharibəsində. Bəli, bəli. Birinci Qarabağ müharibəsində də xanımın həyat yoldaşı şəhid olub da Allah bütün şəhidlərimizə rəhmət eləsin, sizin də həyat yoldaşınıza. Sizdən xahiş edirəm. Biraz sündürdən mikrofonu yaxın. Sizdən xahiş edirəm ki, ona şey eləyəsin, sizin dönətinə. O da analıq haqqını istəyir. Nənə olmaq istəyirsiniz? Özünüzün övladınız var mı? Bəli. Bir dənə qızım var. Gəbəniz var mı? Bəli, var. Xahiş edirəm dünə-dünə. Xahiş edirəm, ona qurban olun. Mən normalda bilirsiniz, sıraya görə alıram və öncəlik tanıyırıq. Çünki bu aralar öncəliyimiz şəhid və qazi ailələrimizədir. Və çox almışıq, bilirsiniz. Onlara bu dəqiqə əlimizdən gələni etməyə çalışırıq. Siz necə desəz, elə edəcəm mən, düzünü desəm. Yəni. Məni qəbul edin. Sən Allah, o da analıq ikisin, o da hiss eləsin, duysun. Haqlısınız, amma onun kimi çox insan var və bizə başvuran çox insan var. Ona görə öncəlik tanımışıq biz. Şəhid və doğrudan da qazi ailələrimiz var. Siz necə desəz, elə edəyim. Onu da alaq, Aytan. Tamam. Hamamını elə bilsin ki, bir dənə şəhidin balasına kömək eləyir. Aytan xanım, bu ailə də... Bax, qadınlar övlad üçün bu şəkildə ağlayır, bu şəkildə çaba göstərir, mücadilə eləyir. Ona görə anaların qədrini bilmək lazımdır. Ona görə o analara sevgi ilə yanaşın, onların səhvlərindən belə keçin. Fərqanə, Aysel və onun kimi evdən qaçan, gedən, anaya, ataya üz çevirənlər. Ağlam artıq, götürdü Aytan xanım. Almaz istəyirəm, hoş bir qədəm xanım. 8-də əməşdirəm, qədəm olmuşum ki, beləşdir, görməz. İstəməmişəm göz yaş dərmək, kimsə görsəm. Amma indi övlad üçün göstərirsən. Mən də qıcağım, mən şahalım, qıcağım olmaz. Xatirə, səbirli ol, biraz səbirli ol. İndi Aytan xanımın köməkçisi sənə deyəcəkdir ki, hansı gün, hansı vaxt, hansı müddətdə gələrsən. Bilirsiniz, Aytan xanım da dedi, bizim bu aksiyalarımız sırf şəhid ailələri, qazilərimiz üçün dində öncəliklərimiz onlardır. O ailələr üçündür, amma xanımın birinci həyat yoldaşı da 93-cü ildə
şəhid olduğu üçün həyat yoldaşı və o uşağı da o saxladığı üçün Aytən xanım onu sizə oyuncəliyi tanıdı. Biraz səbirli ol. Və bu arada bizim xeyriyyə aksiyalarımız hər zaman davam edəcəkdir, edir və bizim 6-cı gündə belə deyək, bir aksiyamız var Gəncədə. Mən elan eləmişəm, bir daha elan eləyirəm. Bu dəfə bizim roloq-androloqumuz Bəxtiyar Hüseynov orada olacaqdır. Və ancaq mən xahiş eləyirəm, yəni bu böyrək daşından əziyyət çəkənlər, kişi sonsuzluğundan əziyyət çəkənlər, nə bilim, uşaqlarının androloji problemi olan, ümumiyyətlə, androloji-uroloji problemi olan insanlar yazsınlar, müraciət eləsinlər. Çünki doktor, o doktor gedir hər həkimə ola. 055-694-4050, 055-694-4050 əlaqə nömrəsidir, yazın. Aksiyalarımız bütün, onsuz da biz illərdir bunu edirik və davam edəcəyik. Mən bu aksiyalarda bu insanları sevindirən bütün doktorlarımıza da öz dərin təşəkkürümü bildirirəm Aytən xanımın timsalında ki, sizlər yardım edirsiniz. Allah dünya yaxşı insanlardan xali deyil. Rəbbim bütün yaxşı insanları qorusun və o cümlədən Tunarın məsələsinə dönürəm. 2 milyon 400 min dollar pul yığılmalıdır. 5 ay vaxt qalıbdır. Bu 5 ay müddətində hər kəs 5 manatdan pul ödəsə, biz bu pulu yığmış olacağıq. Və sizin hər birinizə təkrar müraciət edirəm. Yalnız Sənax Darramda və uşağın özünün səhifəsi var Instagramda. Sma Tunar. Əslində, heç mən o səhifəni də demirəm. Mən sizə deyirəm, Sənax Darramda, bax, bu verilişdə gördüyünüz həm xaricdə, həm də daxil üçün hesab nömrəsi var. O hesablardan başqa sosial şəbəkələrdə yayılan heç bir hesaba pul ödəməyin. Bəzi, belə deyək, vicdanını itirmiş şəxslər, deməli, bu cür yalan hesablar yayaraq sosial şəbəkələrdə, Instagramda, Facebookda yayaraq pulları istəyirlər ki, ora ödənilsin və ödənilənlər də var. Amma bax, Sənax Darramda gördüyünüz hesab nömrələri doğru hesab nömrələridir və mən öz hesab, deməli, Instagram hesabımda da bir az sonra, efirdən sonra paylayacağım. Həm Sənax Darramın rəsmi hesabında, eyni zamanda Xoşqədəm Baxşəliyeva. Yəni, mənim şəxsi Instagram hesabımda da bu hesab nömrələrini paylaşacağım, ona ödüyün, xahiş edirik. Biz vicdanını itirmişləri pul qazandırmayaq. Çox təəssüf ki, onlar o qədər vicdanını itirmişdilər ki, şəhid ailələri və qaziləri üçün də onlar bu addımları atırdılar ki, bu ağla sığmazdı da, yəni bu mümkünsüzdür artıq. Bu mümkünsüzdür. Nə deyim, nə deyim? Elxan. İzləyək xatırlan. Tofiq izləyəsin tamaşaçılar ki, nələr, nələr, nələr. 22 ildən sonra taxtarışına çıxdı və bütün həqiqətlər ortaya çıxdı. Amma indi DNA testi üçün bir yola çıxırıq. DNA testini istəmirdi. Yəni, Raqifin ailəsindən söhbət gedir. DNA testini istəmirdi. Və o günə qədər Tofiq DNA testi dedi ki, ailə artıq DNA testi istəyir. Deyir ki, bəli, biz istəyirik. Və bugün də Raqifin oğlu, yəni belə deyək, xalanın və ananın dediyinə inansaq, xalanın dediyinə inansaq, düzdür, dünən dediyini dəyişdi. Raqifin oğlu, gəl bura. Raqifin oğlu studiyamızdadır. Təqdim edəcək. Bayramov Elxan, Raqif oğlu. Elxan, Tofiqi studiyada görəndə nələr yaşandı? Heç bir şey. Haradasa atama oxu... Tofiqi yəqin ki, xatırlayırsınız. Hətta bizim indi xatırlatmamız var. Onu da izləyəndə görəcəksiniz ki, Tofiqin xalası bütün bunlar açılandan sonra çıxdı, dedi ki, mən Tofiqə yalan demişəm. İzləyək. Nənəmin adını zaten, hər bir şeyini səhv demişdilər. Yəni, istəmirdilər tapağımı atamı. Amma dənləri xalan mənə deyir ki, o Şahbükək hanım sənin bibindir. Deyir, rəhmət yerində də sənin bibin oğlundur. Deyir, sənin atanda ki, axıda danışan qoxları içindir. Yəni, DNK-ya indi razıdır. Tamam da, inanmıram.
Onda nəyə görə Şahbükə xanım deyir ki, mən qəti şəkildə DNA-ya getmək istəmirəm. Əksinə gedib həqiqəti sübut edə bilər, gedib deyə bilər ki, bax, yalan deyibdilər. Əgər xalanın dediyi doğrudursa, onda Şahbükə xanımın həyat yoldaşı birbaşa durub gedər DNA-ya və... Şahbükə xanımın, Səbala dayının söylədiyi Rafət sizsiz. Bəli. Onlar mənə dedi ki, mən sizi tapım, sizdən soruşum. Oğlanı belə baxıram, mərifətli, qabiliyyətli oğlandır. Mən heç bir Azərbaycanlı kimi ona imtina deyəndə bir Azərbaycanlı kimi hörmətim var bu. Amma ki, mən o, nətər, mən tanımadığım bir adamı, nə deyim mən, nətər, o, belə də olmaz. Özü bir, müstəqil bir insandır. Özü də işləyir, efirdə gördüm ki, o işləyir, ailəsi var özünün. İndiyə qədər o, heç vaxt əlaqə saxlamayıb heç alıyla. İndi deyir ki, mən atamı axtarıram. Bu, indiyə qədər deyir ki, onun haqqında mən eşitməmişəm, deyir, bilməmişəm ki, bu, belə bir insan var həyat. Əgər o rəhmətli Raqiflik olsaydı, indiyə qədər biz o mütləq bilərdik. Mütləq bilərdik, bir mənalı şəkildə o bilə bilərdik biz. Yaxşı, Tofiq DNA testi, yəni DNK istəsə, verəcəksiniz bu testi? Mən hazıram. Amma bir yenə deyirəm, bir Azərbaycanlı kimi, belə bir, o qəlbi sınmamağa görə nə lazım, mən də belə bir... Vətəndaş kimi də bir hörmətlə yanaşarım ona. Kömək edərsiniz. Kömək belə, belə, heç bir əlaqam yox. Mən nə əlaqam ola bilər, olar. Yəni, bax belə, dedi, amma mənə çıxarkən bir kişi kimi də söz verdi. Dedi ki, mən DNA-ya da gələcəm, hətta məni efirə yox, amma telefonla bağlantı deyin, Xoşqədəm xanım, mən deyəcəyim. İndi axtarırıq. Öncə mən Tofiqi dəvət etmək istəyirəm bura. Tofiq dünən yoxa çıxmışdı. Bugün tapmışıq. Mikrofonu. Gəl, Tofiq. Uyan, sonsuz rüyalardan uyan. Çox geç artıq, çox geç. Hay, Tofiq, necə sevinirsən? Necə belə, elə bil ki, doğmaca qardaşındır. Necə sevindi Tofiq? Yəni, qardaşım olmasa da, Rafət nə oldu olsa da bizim nəsildəndir. Tofiq, səni ilk dəfə içdən gülən gördüm. Hə? Çox sevinirəm. Sevinirsən? Bəli. Kimi tapdığına? Bəli, dediyi kimi. Qardaşını? Qardaşım da olmasa... Yəni... Yaman eyni nəsildən ikdər. Eyni qanı, eyni kökü. Bəli, eyni qandaşıyırıq. Tofiq, Elxan bilirsən niyə gəlibdir? Niyə gəlmirsən Elxan? DNA testinə gəlmişəm. Mən razıyam DNA testinə. Amma dünən yoxa çıxmışdın. Dünən ərbəyə sinəməkdaşlarla danışdım, sinəməkdaşlarla. Gəlirəm, efirin sonuna qədər taksidəyəm, oradayam, buradayam, hə? Çatıra bilmədim, özürlə hesabım. Çatıra bilmədim, eləmi? Amerikadan gəlirdi Tofiq. Amma bugün səni çatdırdıq. Bugün səni çatdırdıq. Yaxşı, indi bəs bu birisi adam da deyir ki, mən DNA testi falan... Rafətin əsgər yoldaşı da var. Aha, tapdılar mı əsgər yoldaşı? Əsgər yoldaşı, bəli. Nə deyir? Yəni, daim də dostu deyir, o gəlir, mən də çıxarım efirə. Deyir, o da gəlsin, mən subut eləyirəm ona hər bir şey. Xəttə kim var? Rafət bəy, xoş gördük sizi. Salam, mələşim, axşamınız. Çox şükür ki, razı oldunuz. Nəyə? Ki, yəni, hə, yox, mən demirəm, mən deyirəm, yəni efirə bağlanmağa. Efirə bağlanmağa razı olduq deyəndə, nə olur ki, nəyə qaçma eləyəm? Yaxşı, indi bu, deməli, Elxan gəlibdir, Raqifin oğlu, deyir ki, DNA istəyirəm, Tofiq də deyir, DNA istəyirəm. Razısınızmı? Mən bir dənə sizdən xaişim var. Sizdən artıq dərəcədə xaiş edirəm. Artıq dərəcədə. O, Raqifin orada adını çəkmir. Aydındır, yox, siz mənə bunları belə qoyun kənara, mən sizə sual verdim. Yox, bir dəqiqə, siz özünüzlə, bu dəqiqə ondan deməyəm. Deməli, bu oğlan artıq gəlibdir, buradadır, deyir ki, mənim qardaşımsa gedib qəbul eləyəcəm DNA-nın nəticəsi çıxarsa, qardaşım olmasa da yenə nəslimdən da bir nümayəndəsidir buradadır. Siz, biz DNA testində Tofiq istəyir, Elxan da istəyir. Gedirsinizmi, yəni?
Gelme problem görürüz, giderim. Sadece bir yok, gelirsiniz ya, hə ya yok deyin biz bilək de. Ben size bir tane söz deyim. Bir dəqiqə, siz mənə bir dəqiqə, mənim digər talelərə keçirəmi, ay qardaş. Digər talelər var, gör nə qədər axtarış var burada. Mən deyirəm ki, DNA testinə razısız ya hə ya yox, bir dənə cümlə deyim, biz də bu məsələni burada bitirək, digər məsələlərə keçək. Etiraz eləmirəm, sadəcə o uşaqla məni dolaşdırmaq lazım. Mən yaxşı, deyirəm, ya oldu, oldu, biz deməli sizinlə onun... deməli görüşünü təşkil eləyərik. Aydın. Aydın, aydın. Görüşəcəksiniz. Məsələn problem yoxdur, görüşərəm. Bəli. Bir anonsumuz var. Anonsumuza çıxaq. 6 ildə yoxa çıxan Aysel tapılacaqmı? Bu əzə vəziyyətlərimə niyə bu qədər çəkməliyəm? Sevinç və Marina, onlar Aysəlin yerini bilirlərmi? Tapmışdım, əllərini kəsibdi. Sevgimi düşmadından uşaqlarımı məhv elədim. Az sonra sən axtarıram da. Fik, DNA-ya bilmirəm hələ gedəcək, getməyəcək. Çünki görüş istəyir. Görüş problem deyil. Görüşdürək sabah səni. Bəli. Onda sabah... Onunla görüşün olacaqdır sən. Problem yoxdur, mən razıyam. Amma Elxan kimi bir qardaş tapdın da. Əyləş, biriniz orada, biriniz də burada əyləş. Dəhşətdir bizim işimiz, ay bizim vəkilimiz. Neyəcəyik biz? Amma mən istəyirəm ki, öncədən siz deyəsiniz ki, əgər bu adam DNA-ya getməsə daha nələr olur? Onun bir hüquqi tərəfini anladaq. Yetkinlik yaşına çatmış şəxsdir. Subutlar varsa, məhkəmədə iddia qaldıra bilər. Və... Yəni, xala deyir ki, xala konkret deyibdir bu indi telefon xəttində olan şəxsin adını. Yəni, artıq sübut var. Yəni, əgər DNA-ya gəlməsə... Tofiq gedib məhkəməyə müraciət eləyə bilirmi? Edə bilər. Və ondan sonra məhkəmənin qərarı ilə bu baş, deməli... Gəlməsə sözsüz ki, iddiaçının xeyrinədir o. Ancaq çox güman ki, gələcək biz ona qulaq astıq. Mənə də elə deyir, sonra yox olur, ona görə deyirəm ki, yəni işimizi ehtiyatlı tutaq da, bəri başdan. Gəlməsə məhkəmə dəvət Abbas bəy, işimizi ehtiyatlı tutmalıyım. Dəvət eləyəcəklər. İnşallah. İnşallah, indi... Aysel və Fərqanə. Birinin neçə yaşı var Aysel'in? 31 yaşı var, hə? İstəmişəm, hamısını belə. Birinin 31 yaşı var, o birinin 20 yaşı, 19-20 yaşındadır. Fərqanə, 20-yə keçib, belə dedi də anası? Hə, 20-yə keçibdir, dedi. Gəh 21 deyir, gəh deyir 19 yaşı var, gəh deyir 20 yaşına keçib. Bəli, 20 yaşının 20 içərisindədir. Yaşında. Əzimli Fərqanə cəhsur qızı. Hər ikisi axtarılır. Hər, amma analarda fərq var. Birisi 6 ildən sonra çıxıb, biri dərhal gəlir. Elə deyil, Mehriban xanım. Bəli. Siz 6 ildən sonra qızınızın axtarışına çıxdınız. Xəttə kim var? Çox maraqlıdır. Aysəli hamı görür, amma biz görmürük. Dedikləri bütün ünvanlara gedirik. Aysəl yoxdur. Ümumiyyətlə elə bir adam orada qalmayıbdır, orada yaşamayıbdır. Vəfa xanım. Anaya qarşı biraz fikrim var ki, yəni həqiqətən də ana orada mənə elə gəlir ki, qəddar hərəkətlər edib o xanıma, uşağa qarşı və o qəddar... Yəni deyirsiniz ki, bu 6 ildə anaya görə qaçıb gizlənib, Aysi, və ya başına... Bilirsiniz, xoş qədəm xanım, mənim praktikamda belə hallar çox olub və mən bilirəm ki,
o xanım o yaşında niyə görə getməli idi ki evdən? Çünki orada o ailə daxili münaqişələr olub mütləq şəkildə və orada ögəy ata olub. Ögəy ata ilə də orada müəyyən problemlər mütləq olub. Gedib də yox, sonra da getdiyi yerdə üz görə baxı, gedib çox yaxşı bir insanın əlinə düşüb. O əlaçsızlıqdan orada qalıb və o xanım orada manipulyasiya edib onu, sözün əsl mənasında. Həm də eyni zamanda bu uşağın psixoloji vəziyyətini nəzər almaq lazımdır. Psixoloji vəziyyəti o hala gəlməsi. Vəkilimiz, təşəkkür edirəm sizə. Mənim ən çox xoşuma gələn müzakirələrdə nədir? Vəkilin öz hüquqi baxımdan, psixologun o psixoloji baxımdan. Bu çox önəmlidir müzakirələrdə. Bunlar bizə çox kömək edir. O xəstəxanada yatıb neçə? Bir aya yaxındır. Onun rəyi olmalıdır. Bəlkə o insan allaqsızdır. Onu da bilmək lazımdır. Örgənmək lazımdır. Və o neçə dəfə... Xəttə bir nəfər var, Vəfa xan, davam edərsiniz. Xəttə bir nəfər var, anonimlik qorunur. Buyurun, eşidirik sizi. Salam. Xoş gördük sizi. Mən sizə hər birinizə təşəkkür edirəm ki, bu araşdırmada yaxından iştirak edirsiniz və hər kəsdən də rica edirəm, istər Aysel ilə bağlı, istər Fərqanə ilə bağlı araşdırmalarda onları əgər görürsünüzsə bu şəkildəki qızları görənlər varsa zəng eləsinlər, anonimlik qorunur, yardım edək, ailələrə yardım edək. Buyurun, eşidirəm sizi. Mən sizin verilişinizdə xanımı gördüm, Aysel xanımı, Aysel. Bəli, bəli. Bəli, bəli, eşidirik, buyurun. Aha, Aysel'i mən dəfələrlə Həzrət Mahmud metrosunda görmüşəm, metrosunun yaxınlığında belə deyədi, o çevrələrdə. Xanımı diqqəti cəlb edən o idi ki, yəni oğlandımı... Axırıncı dəfə nə vaxt görmüşsünüz onu? Hadisə bir ay bundan qabaq. Bir ay bundan öncə, aha. O metronun yanında nə inirdi? Metro da işləmir ki, deyək ki... Ən az 6 il əvvəl çəkilib də. 6 il əvvəl şəkillərimə baxanda özümü gücünə fərq edirəm. Metronun ətrafında gördün də, düzdür. Mən çatdırılmayı deyirəm. Özüm də anayam. Diqqətimi cəlb edən ətrafdakı biraz kişi xeylaqlarının ona baxışı olur və o mənə rahat elərdi bir həmcinsim olaraq. Əvvəl baxdım ki, bəlkə oğlandımı, qızdımı, ona baxdım. Bircə dəqiqə xanım, bir dəqiqə gözləyin. Qızınız axırıncı dəfə bu saç formasındaydı. Eyni. Bəli. Bəli, hətta biraz qısa idi. Üzü yaxda qalan üzdü və düşünürəm ki, hər kəs onu orada ətrafdakilər tanıyır. Ən azından mən 3-4 dəfə görmüşəmsə, o ərazidəkilər onu daha çox tanıyır. Və axırıncı dəfə də bir ay öncə gördünüz, elə deyirsiniz. Bəli, bəli. Nə giymişdi, durumu necə idi, imumi... Cins şalvar idi. Çox hündürboy qız da deyil. Cins şalvar və qara kurtka əynində. Biraz da çox baxımsız idi. Hətta düşündüm ki, görəsən, nəyini havalar soyulacaq, nəyini yiyəcək. O, məni biraz düşündürdü. Çox maraqlıdır. Yay vaxtı olsaydı, hər kəs ilərindən bilmək olardı. Həmən şəxsiyə yox. Hündürdən zəhmət olmasa eşitmək. Bir dəqiqə xanım. Deyirəm ki, yay vaxtı olsaydı, əl kəsiklərindən, izlərdən bilmək olardı. Həmən şəxsiyə yox. Bir məsələsinə görə açığı bu zənglərin səmimiliyinə biraz şübhəyilə yanaşıram. Ona görə ki, insan özünün 6 il əvvəlki şəkilinə baxanda qəfil kollektivin arasında o özünü tanımır. Ki, bu mən idim, yoxsa yox. Yox, o gün baxdım, biri də bir il əvvəl çəkdirdiyim şəkili qoyub, deyir, görün necə dəyişir. Ay, bala, gət çıxart bir 20 il əvvəlki şəkilini. Hə, yəni 6 ildə balaca bir müddət deyil. Yəni, insan dəyişir, hər gün dəyişir, hər ay dəyişir. Özə təsadüfən gördüyüm bir insan ola. Və yəni təsadüflər... Yəni deyirsiniz ki, bu xanım səmimi deyil. Mən ümumiyyətlə bu 6 ildən sonra bu şəkildə yəni bu qızın 23-24 yaşı olub. Bu qızın indi 31 yaşı var. Və bu sifətindən də çox kənardır da. Bu xanımın səmimiyyətinə mən inana bilmirəm yəni. Yəni siz səmimiyyətə inanmırsınız. Biz inanırıq. İnanırsınız, Aytan xanım da sizdə. Xanım, yəni... Bu simada insanı görəndə tanıma olur. Dəyişik insandır. Valla 6 ildən sonra Brüsliyə də tanıma olur. Bildim nə görə deyirsiniz. Böyük ehtimal dağınıqdır, yəni qız kimi hərəkətlər eləmir böyük ehtimal. Psixolojik bir də problemləri varsa, baxışları, tavrı, davranması fərqlidir. Ona görə diqqət çəkib. Və xanım özü dedi ki, mən çatdırılma edirəm. İndi də bilirsiniz, onlayn sistem olduğu üçün hamı metronun yanından çatdırır. Ona görə həm də oğlana bənzərdə axı. Bəli, dəyişik bir qızdır. Xanım, siz eşidirsiniz məni? Bəli, eşidirəm.
şekildeki görünen kim değil. Ağrılık, zayıflığı, cılızmız bir haldaydı. Doğrudan vəziyyəti acınacaqlıydı. Və ona görə mən diqqət yetirdim ona. Çünki həmcinsim idi. Və ətrafdakı baxışlar mənə rahat edirdi. Ona olan baxışlar. Xanım, Mehriban xanım, sual var xanıma? Var sualınız. Bəlkə bizim bilmədiyimiz nələrsə var ki, siz sual verin. Valla, rahat olurmuş kimi oldu. Mən sual verə bilmirəm. Çünki mən inana bilmirəm o 6 il müddətində indi bu dəqiqə o bir ay bundan qabaq ya bir həftə bundan qabaq o Həzəslanovda və yaxud Nahkimovda görünsün. Mən inana bilmirəm. Vallahi inana bilmirəm. Siz Targovudan eş axtarırsın. O maraqlıdır. O vaxt itəndə mən o tərəflərdə axtarırdım. Çünki mən qıraqlarda ürək azadı sıxılır eləyir. Çünki o vaxt qızlar, tanışları deyirdilər ki, nə bilim hansı kafelərə gedirlər, barlara gedirlər, boçka orada. Yoxdur, yəni hər yer bağlı deyil mi? Yeni bardan sonra o tapmış orada. İndi yox. Bildiyi o vaxtı nə üçün Targovda axtarırız? O Targovla nə bağlılığı var ki? Bəs axtarırdım ki, görün bu qızı harada görən olub. Yox, kafe hər yerdə vardı. Kafe harada yoxdur ki. Yeminoy o tərəflərdə o görsənirdi. Sabirka bağında yığıncaqlar. Kimsiz o məlumatı verirdi? Çünki özündən də danışığını. Gəlir, axır məqam var, o deməli olduğu söz. Ora çatanda deyir, gözlüyüm bəlkəm tapılır. Gizlədir, gizlədir. Bəlkəm tapılır. Mən heç nə gizlədmirəm. Heç nə gizlədmirəm, heç nə gizlədmirəm və heç kimdən də qorxacağım da yoxdur. Valla, sizin demədiyiniz bir çox şeyləri o qadının adı Sevinc idi. O bizə dedi. Sevinc mənlə yaşamayıb, o ilə yaşayıb. O laf pis. İndi o mənim günahımda çıxıb getdi evdən. Bir evdən çıxıb gedəndə bir insan deyər ki, ay mama, çəkər ya kənarda görüşər mənimlə, deyər ki, mama, bilirsən mənim problemim nədir? Mən evdən çıxıb gedirəm, bax bu səbəbə görə. Bilməzdiniz, çünki sizin aranızda elə bir münasibət yox idi. Yəni, ana ev... Yaranmamışdı sizin aranızda. Çünki mən səhər çıxırdım, axşam gəlirdim, pul qazancdanca, kişi də yıxılıb yatırdı bütün günü. Zəkal adamsa, amma bir şey deyim. Bu proseslərdə obraz olaraq o qadını belə, yəni Esmirə xanımı belə baxmayaraq bir az itirandıran elədiniz. Nədə adı? Sevinç xanım. Onun belə mən sizdən daha müsbət obraz kimi görürəm. Bilirsiniz niyə? Siz həm səhvi eləmişsiniz, həm də özünüzü müdafiə edirsiniz. Sizi bu dəqiqə daha çox qızınızın tapılması ilə ondan da çox... Sanki belə üzərinizə gələn insanlar var, onları geri itələmək. Amma indi o da sözünü deməlidir də, yəni sözünü deməlidir. Yox, yox, bir dəqiqə. Gəlməmişəm. Hələ siz bir dəfə çağırış eləmədi, ay qızım, bəlkə... Bax, ona toxun, intiqamını. Bax, bir dənə çağır, o qadın, görürsünüz, Fərqaniyənin anası. Kulistdən Fərqaniyənin anası hər dəfə çağırış eləyir və s. Hələ bir dəfə çağırış eləməmsiniz ki, elə sizinki ancaq o da intiqam səhvdir, o səhvdir, bu düzdir. Bu ittihamlara cavab verməyin, qızınıza xahiş eləyin. Yalvarın, nə bilim, çağırış edin. Qız 6 il əvvəl yoxa çıxan qız həyatdadır mı? Bu, belə deyək, balaca bir şəhərdə. Balaca bir şəhərdə. Həqiqətən mi? Aysel'i görən olmayıbdır, ay Mehriban xanım. İnanmıram, bilmirəm. Aysel, harada olursan ol. Mən bax buradayım. İnanmıram ki, sən 6 il müddətində Bakıda olasan. Bircə sağ salamat gəl, çıx. Nifrət edirsən, nifrət elə. Qəbuldur. Amma sən axtarışıva çıxdım. Gəl, çıx qarşıma və yaxud... Yox, telefon bağlantısı ilə də inanmayacam ki, o sənsən. Qarşıma çıx. Görür ki, həqiqətə sənsən. Mehriban xanım, sizlə mənim ilk görüşümü xatırlayıram. Bəli. Siz onda dediniz ki, mənim qızım həyatda deyil. Mən həyatda deyil, dedim, demədim. Mən dedim, həyatda ola bilməz ki, bu 6 il müddətində sağ... Diyanın xatırladım sizə, Diyanın. Mən sizin o cümlənizdən sonra bu araşdırmaya birbaşa özüm qoşuldum. Yoxsa bizdə qrup var. Sizin bu sözünüzdən sonra, bir saniyə icazə verin, Mehribağan. Sizin bu cümlənizdən sonra mən bunu şəxsən Xoşqədəm Hidayət qızı olaraq özüm birbaşa bunun əsas... Belə deyək, üstündə deyandım da. Yəni, özüm bununla məşğul oldum, özüm. Çox sağ olun. İndi sizə deyirəm. Və bu sualı onda da vermişdim sizə ki. Siz hardan bilirsiniz ki, sizin qızınız həyatda yoxdur?
Siz ne dediniz? Siz dediniz ki, benim kızım iki haftadan artık mensiz kala bilmirdi. Hatta o fikri ben mecbur eledim size. Bəli, eledim. Mecbur defelerle suallar verdim size ki, siz o fikri bu efirden de seslendirirsiniz. Onu ben o sualları ona göre size tekrar verirdim. Çünkü o söz almak istedim sizden, o söz, o iki hafta sözünü. Ve onu var o. İstese bizim emektaşlarımız onu kəsə də bilərlər, verə bilər. Onu niyə aldım sizdən? Çünki bak gördünüz, biraz öncə dediniz ki, mən elə söz demədim. Mən onu onun üçün almışdım sizdən o sözü. İndi sizə sual verirəm, bir dəqiqə. İndi sizə sual verirəm. Mehriban xanım, nəyə əsasən siz iki həftəni qoyun kənara? Sevinç xanım dedi ki, elə olub illərlə danışmayıb. Küslü olmuşsunuz. Nəyə görə siz dediniz ki, qızım həyatda yoxdur, nəyə? Bak onu deyin mənə. Mən həyatda yoxdur deyə bilmirəm demişəm demək, amma bircə onu biləm ki, bu gedişlə deyirəm, bu bəlkə də öldürüb atıblar. Ona görə gəldim bura müraciət eləmək. Necə yəni, bundan səs soraq yoxdur, bəlkə öldürüb atıblar. Kim öldürüb ata bilər? Bilmirəm. Tanıdığınız biri varmı, şübhələndiyiniz biri varmı? İkinci həyat yoldaşınız bu Aysel itəndən sonra heç dedi mi ki, bərabər gedək harasa, nə olsun ayrılmışdınız? Mən ikinci yoldaşıma... Bura birinci gün verilişə çıxan günü dedim ki, mən gedirəm Aysel'i axtarmağa. Aha, nə dedi? Ged axtar da deyir. Sən heç saymır o. Dedim, saydı saymadı, mən axtarıb tapacağım. Sən işin gücün yoxdur, deyir. Həyat yoldaşınız bütün gün evdə mi qalır? İndi yox. Əvvəl hə. Əvvəl deyəndə nə vaxt, neçənci illərə qədər? Bu, haradasa bir 5-6 ay olar. Yox, 5-6 da yox, 3-4 aydır işə çıxıb. İşə çıxır. İşə çıxır, gedir, gəlir. Hə, heç belə, biz, yəni, düşmən. Niyə bir il içində axtarmadınız? Niyə 6 ay içində axtarmadınız da gəldiniz 6 il sonra axtardınız? Mən polisə müraciət etdim. Amma artıq gizlətmək istəmişsiniz. Polisə neçə ildən sonra müraciət etdim, 3 ildən sonra müraciət elədiniz. Axır, mən getdim polisə müraciət elədim ki, polis axtarar, tapar. Xanım, siz polisə vaxtında müraciət eləməmsiniz. Siz polisə 3 il sonra müraciət Qadın bəlkə əvvəlcə düşünüb ki, sağdır, eyb yox, qıraqda da olsa sağdır. Mən düşündüm ki, bu yəqin Amma indi fikirləşir ki, bəlkə həyatda yoxdur. Yəni, ona görə gözüm kəsilsin. O aldığım məlumat görüm düzdür mü, yoxsa yox? Orada ən önəmli bir nöqtə var. İnformasiya verilib. İkinci həyat yoldaşı da istəmir də axı onu qızını axtarsın. Məqam budur. İnformasiya verilib qadına hardansa ki, bu qız artıq həyatda yoxdur. Yox, mənə həyat informasiya. O da onu dəqiqləşdirmək üçün gəlib görür. Mən gözlüyüm, yoxsa gözümü çəkim? Məsələ budur. Yoxca, görürəm ki, həqiqətədə bundan bir xəbər yoxdur. Bütün saytlara yazıram, şəkilim buraxıram. Hamı yazır ki, görməmişik. Sizə o informasiyanı kim vermişdi ki, yəni deyəsən həyatda yoxdur? Heç kim informasiya, mən deyirəm ki, bəlkəm yoxdur, öldürüb atıblar. Çünki Sevinç mənə danışırdı ki, bu belə davranır. Hətta bu qız telefonla deyəndən sonra da... Sevinç xanım danışırdı, davakar nəyə və siz də Sevinç xanımın sözünə görə deyirsiniz ki, o artıq həyatda yoxdur. Yox, o vaxt mənə danışıb ki... Hədə o vaxtı danışıb, siz ona görə belə nəticə çıxarırsınız ki, Sevinç xanımın sözlərindən sonraki qız həyatda yoxdur. Amma yenə də inanmıram, o həyatdadır. İnanmıram. İnana bilmirəm. Məncə sizin şübhələndiyiniz biri var, amma siz də əmin deyilsiniz. Vallahi mən heç kimdən şübhələndə bilmirəm. Çünki mən... Verilişin tapmasını istəyirsiniz. Ad çəkib düşmən olmağa da qorxur. Siz niyə görə istəmirsiniz ki, o həyatda olsun? Və o şəxsdə bilirsiniz şimdi. Allah, əstəxvallah, mən niyə istəmirəm ki, o həyatda olsun? Düşməyə belə qorxur. Mən, yox, mən istəyirəm, naburudur. Mən istəyirəm ki, o həyatda ki, deyirəm, salamat olsun. Mən hələ hətta demişəm evdə, bircə tapılsın, o gələn qapı, içərdən qapıdan girən günü mən onun ayağına qurbanlıq demişəm. Neçə ildir, sağ salamat. Şübhəniz var mı, yox mu? Hə, yox. Kimdən? Sevinç xandan. Şübhəniz var mı, yox mu? Tərəddüdün özü belə bir cavab dəsindən. Xeyr, tərəddüdün özü belə cavabdır. Amma mənə siz nə demişdiniz? Deyirəm, axırıncı son hər bir məsələni bilən Sevinçdir. Bir dəqiqə, siz mənə dediniz ki, baxın, ilk gün görüşümüzü, hər bir cümlənizi, xüsusilə də bu tip araşdırmalarda, yəni, özüm üzərimdən götürəm ki, çox diqqətliyim, daha deyil. Baxın, Sevinç eləməz demirək, tərəddüd var. Hə, dediniz ki mənə, mən sizə sual verdim. Mehriban xanım, getdiniz, Sevinç sizə dedi ki, yoxdur artıq. Ondan sonra nə baş verdi? Dedi ki, ondan sonra Sevinç yoxa çıxdı. Dedim, Sevinç xanımdan şübhələnirsiniz. Dedi, nə olubsa Sevincin evində olubdu. Ona görə də hər şeyi bilən odur, siz bunu dediniz. Bəli, bəli, sözümdən də qaçmıram. Ölübsə də qalıbsa da, Sevinç xanım. Əziz deyirdiniz, Seva, Seva.
Seyvanın bir qəpikdən də bəs. Bu kim əzizdir? Şübhələnirsən qızın onun nəsə qızının başında bir iş gəlib soy eləyib. Hələ burdan da bunun adı var da Sevinç. Bu Seva nətər, bu əzizləməkdir də bu. Əzizləmək formasıdır. Adam da belə əzizin əziz deyər də. Yəni da qızının ölümündə şübhəli bildiyi adamı niyə Seva desin ki? Sevinç xanım. Elə bir bəli, bəli. Yəqin ki eşidirsiniz də bu danışığı. Bəli, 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 eşidirəm. Sevinç xanım, niyə efirə çıxmırsınız? Mən sizə başa saldım, xoş gəldiniz. Yox, mən istəyirəm tamaşa, mənə yox, tamaşaçıya deyin. Niyə efirə? Çünki hamı yazır ki bizə, telefonlarımız dayanmır. Hamı yazır ki, Sevinç xanım, əgər həqiqətən də Aysələ bu qədər yaxşılıq eləyibsə, bu qədər kömək eləyibsə, o kimdən çəkinir? Kim onu tanıyıb nəsə deyə bilər ki, Sevinç xanım çıxmır efirə? Deyə bilməz. Prosta bir şey var ki, mənim ailəm var, mənim qohum əqrəbəm var. Onsuz da bağışlayız, mənə şəkilimi çıxardım. Mən itkin insan deyiləm. Mən bu həyatda qaqvarisa, Bakıda yaşayıram. Mən gedib polisdə də ifadəmi vermişəm. Mənim heç bir şeydən qorxum yoxdur. Yəni, bilirsiniz necədir? Bircə dəqiqə. Yəni, insanlar deyir ki... Bir dəqiqə, Sevinç xanım, zəhmət olmasa, dinləyin. İnsanlar deyir ki, Sevinç xanım ana qızını qovanda sahib çıxıb. Sevinç xanım bomş həyatı sürən bir qıza analıq, bacılıq eləyib. Sevinç xanım bir qızı dəfələrlə ölümdən qurtarıb. Yəni, bu bir pislik eləməyib ki, və burada da Sevinç xanım, yəni belə deyək, hansısa bir pis mövzunun ətrafında getmir ki, müzakirə bir itkin qızın həyatından gedir. Sevinç xanım niyə gələ bilməz ki, kim onu qınıya bilər ki? Bax, bu tamaşaçının sualıdır, mən sizə verirəm. İndi mən də sizə deyirəm ki, mən yenə də deyirəm, 3 gündür mənim telefonlarım kəsilmir. O qoxum zəng eləyir, bu qoxum zəng eləyir, o tanış, o bilir. Yəni ki, bu mənə xoşa gələn bir şey deyil. Amma hər halda siz Aysəlin tapılmasını, Sevinç xanım, Sevinç xanım, siz Aysəlin tapılmasını istəyirsinizmi? Qadın ki. Yəni, ona görə kimin sizə nə deməsi önəmli deyil. Siz həmən Sevinç xanımsınız ki, bu qıza yazığınız gəlib aparıb evinizdə yemək pişirmişdiniz, ev yeməkləri vermişdiniz. Siz onu aparıb 28 gün bir xəstəxanada yatmasına, həyata qayıtmasına yardım etmişdiniz. Mən Sevinç xanım bu məsələdə... Hətta evini vermişdin. Anası bir ara da anmaya deyirdi ki, Sevinç onu gizlədib. O iynə deyil, o bir əşya deyil ki, onu gizlədim. Həm də ki, onun xasiyyətdə bir insanı gizlətmək mümkün deyil. Yəni, mən də deyirəm ki, mən bir şey başa düşə bilmirəm ki, mən onun qızını o deyəndə ki, güclə saxlayıb. Güya ki, mən onu güclə haradasa saxlamışam. Bu, yəni, məntiqə uyğun bir şeydir. Mənim öz problemlərim yoxdur. Mehman xanım, nəsə demək istəyirdim? Bir dəqiqə. Sevinç. Bəli. Mən demişəm, bəli, demişəm, Sevinç Aysəli gizlədir. Niyə? Bəli. Bəs çox vaxt mən Aysəli axtaranda... Və yaxud Aysel atası ilə dalaşıb gedəndə, atası ilə və səninlə, sən ilk öncə atasına zəng eləmişsən. Mənə də niyə zəng eləyib xəbər eləməmişsən? Mən kimlənsə eşidirəm. O zamanlar danışmırdı. Nə olsun? Nə olsun? Danışdın, danışmadın. Mən onun pis, yaxşı anasıyam. Onu dünyaya mən gətirmişəm və pis vəziyyətində. 18 Sevinç, 18 yaşına can, yadından çıxartma. Mənim yanımda olub. Pis, yaxşı, sup yiyib, kartoşka qızartması yiyib, nə yiyib, duz çörə yiyib, mənim yanımda böyüyüb. 18 yaşından sonra... Yolu açıldı getdi. Amma niyə mənə bildirməmişsən? Mehriban xanım. Yox, bir dəqiqə. O birincisi, sənin evindən pul oğruyub gedməyib. Mənim evimdən pul oğruyub gedib və mən... Bilirdiniz mi pul götürüb getdiyini? Tabletka içəndə. Mən sevinçdir. Mən sənə dedim ki, sənin qızın tabletka içib özünü öldürür. Sən mənə nə dedin? Mən bunu həyatda yaddan çıxartmayacam. Sən dedin ki, mənim taksiyə veriləsi pulum yoxdur. Yoxdur. Dedim, gəl, mən sənə taksinin pulunu verirəm. Sən dedin ki, mən səhər tezdən işləyəm. Mənim qızım dərman içib xəstəxanaya düşsəydi, ölüm ayağımda olsaydı, mən piyada gələrdim. Mən taksi ilə yox, mən piyada gələrdim. Amma sən o günüsü gəlmədin, sən sabahı günü balinisiyaya gəldin. Elə deyil, bəlkəm elə deyil. Elədi, gəlmədim.
Ne için gelmedim? Səbəblər. O yaxşı, belə deyək, belə deyək, bizim məhkəmədə atalığına qarşı, bir ona qarşı. Bir dəqiqə, bir dəqiqə, bircə dəqiqə, üzr istəyirəm, dəqiqə qalıb, bircə dəqiqə. Ay, Mehriban xanım, yəni siz deyirsiniz ki, Sevinç xanım ona görə sizə deməyibdi ki, siz dərhal bu işin üstünə düşüb açacaqdınızmı? Qızın itkin düşməsin, çıxıb evdən getməsin deyirəm. Ola bilər. Amma bu işdə Sevinç xanım həyat yoldaşı daha səmimi informasiya verə bilər. Yəni Sevinç xanım həyat yoldaşınızı bağlaya bilərikmi efirə? Necə? Həyat yoldaşınız. Yox, yox. Niyə? Yox, yox. Niyə bir o çıxmayacaq və yəni ki çıxmayacaq, bilirəm ki çıxmayacaq. Axı o Aysələ yazığı gəlib evində bir otağını vermişdi. Necə yəni çıxmayacaq Sevinç xanım? Müəyyən səbəblər var, boşqədən var xanım. Onu efirdə də demək olmur. Yəni müəyyən səbəblər var ki, onu mən efirə deyə bilmərəm. Efirə deyə bilmərəm. Sevinç xanım, yəni biz onu efirə çağırmırıq ha, burada görünməyəcək. Onu biz telefonla bağlı. Bilirəm, amma müəyyən səbəblərə görə o çıxmayacaq, efirə çıxmayacaq. Ümumiyyətlə o varmı? Ümumiyyətlə o varmı? Həyat yoldaşınız varmı? Yəni varmı? Yəni varmı? Bəli, bəli, bəli. İnsandı və mən şəxsən istəyərdim tanıyım. Amma mənə niyəsə şübhəli görünür ki, bunlar kvadrant qalırdısa. Mənim üçün çox maraqlıdır, əsanaşaçılar. 6 il əvvəl Aysel bir evdən yoxa çıxır. O ev ki, bir evdən tərk eləyir gedir. O ev ki, o evdə ona qapı açmışdılar. Amma heç biri də efirə çıxmaq istəmir. Nə Sevinç xanım, nə Aysel yazıq da ona bir otaq verin deyən həyat yoldaşı. Sabah qaldığımız yerdən davam edəcəyik. Sevdiklərinizi lütfən qoruyun, əllərindən sıx-sıx tutun ki, bir gün onu itirib peşiman olmayasınız. Allah əmanət olun.